Esen Oya'nın dostları, dinamik okyan su filtreleri, Medilife Klinikası. Sabahınız hayırlı olsun değerli izleyicilerimiz. Seherlerin lideri Tezden Oyan tabii ki Lizer TV'de öz işindedir.
Sabahın xeyir deyirəm. Layla. Çox belə qəribə qeyri-adınız var. Səsiniz kimi çox gözəl idi həqiqətən. Sabahınız xeyir olsun. Layla, sabahın xeyir. Bizim qonaqlarımızı və ən əsasdır bu gözəl bizim telekanalımızın qarşısında əyləşən bütün tamaşaçılarımıza deyirəm. Sabahınız xeyir olsun. Hər birinizə xoş əhval-ruhiyyə arzu edirəm bugünkü günümüzdə və biraz təqdimat eləmək istərdim. Siz məni dəvət eləyəndə bu verişə, bu gözəl verişə. Həqiqətən çox bəyənirəm verişinizi və ikinizi də. Təşəkkür edirəm. Mən həmin dəqiqə yazdım. Mənim bir dənə aranjmançı dostum var, Cəmal Qurbanov. Böyük təşəkkürlərimi bildirirəm Cəmal Qurbanova. Çox gözəl insanı, çox gözəl dostu, musiqiçi və çox gözəl aranjmançı. İnanın ki, səhər saat 5-ə kimi onu aranjman elədi, gəli səhərə yeni təqdimata. Ona görə ilk sizdə oxudum bu mahnını. Çox gözəl idi həqiqətən. Mən də çox bəyəndim. Təşəkkürlərimizi bildiririk. Elə o tez oynayan komandası adından Cəmal bəy, düzdürmü? Cəmal Qurbanov. Cəmal Qurbanov. Təşəkkürlərimizi bildiririk ki, bu cür gözəl aranjman həyata keçirib. Və Techno House tərzində aranjmandır təxminən. Techno House çox qəşəng. Ümumiyyətlə Techno House-u hər kəs bu şəkildə, detallı şəkildə aranjman edə bilmir. Buradan da salamımızı, hörmətimizi göndəririk. İşlərində sənə də uğurlar. Yeniliklər bir əmkində hələ ki pandemiya dövründə hər bir yerdə sahib çıxırıldı. Amma inşallah axarını düşəcəm. Mən Layliyanı 2018-ci ildən bəri tanıyıram. Əvvəlki tezdən olan proqramda da dəfələrlə qonağım olmuşdu. Yine artık bu ildən də yenidən biz bərpa elədiyi günlərdən bərabər. İnanıram ki, Layliyada ilerleyen vaxtlarda yine bizim İnşallah, inşallah. Böyük məmnuniyyətlə. Çox gözəl səsiniz var həqiqətən də. Özünüz də çox xoş abu havalı xanımsınız. İnşallah növbəti dəqiqələrdə sizdən yenidən pozitiv musiqilər istəyəcəyik inşallah. Mütləq. Layliyə təşəkkürlər, minnətdarıq. Çox sağ olun. Azər bəy. Keçirik. Mən keçirəm Əlişinə. Sən keçirsən Əlişinə. Mən keçirəm bizim İnci xanımımızın yanına. İnci xanım xoş gəlmisiniz. Həmişə siz gələsiniz. İnci xanımı artıq bizim dünənki proqramımızı izləyən tamaşaçılarımız artıq tanıyırdılar. Sadəcə qəbul olaraq tanıyırdılar. Çünki İnci xanım özü burada yox idi işlərinə görə. Nəhayət ki, İnci xanım, vaxt eləyib studiyamızın qonağı ola bildiniz. Xoş gəlmişsiniz və təqdimat eləmək istəyirəm ki, İnci Kərim Atelyerin rəhbəri, sahibəsi İnci xanım Kərimova studiyamızın qonağıdır. Təkrar xoş gəlmişsiniz. Elə mənim bugünkü obrazımda İnci xanımın əlişidir, onu da qeyd eləmək istəyirəm. Növbəti dəqiqələrdə yenidən mən toxunacağım və ətraflı məlumat verəcəm. Ki, dünən də bizim belə deyək də studiyamızda ilə toxunmuşduq bizim bir çox brend məhsullarımıza və pandemiya dövründə eyni zamanda pandemiyadan sonra da biz həm dəbimizi qorumalıyıq, eyni zamanda da sağlamımızı qorumalıyıq. Sözsüz ki, və gözəlliyimiz də ondan üstün gəlir sözsüz olaraq. Burada bir çox kəmərlər var, çox gözəl əl işləri var ki, bunların hər biri əl işləri düzdür mü? Bir-bir hazırlamışsınız. Maşallah, əliniz yorulmasın. İnci xanım, nədən danışmağınızı istəyərdim? Necə oldu bu sahəyə ümumiyyətlə marağınız yarandı? Onu soruşum ilkin öncə. Mən bu sahəyə marağım yaranıb, çünki mən incəsənət yaradıcı insansınız. Doğulmuşam, atam rəssamdır. Mən də atamın yolu ilə davam etdim. Düzdür o, yəni rəsmi çəkir yağlı boya ilə, rəssamdır. Amma mən geyim sahəsi üzrə yönləndim. Yəni sizdə uşaqlıqdan bu yaradıcı tərəf aşılanıb və siz bu cür formalaşmışsınız və həqiqətən də bu sizin buradasınız deyə tərif olaraq deyil də, çox gözəl və çox qeyri-adi əl işləriniz var ki, düşünürəm, hər bir xanımın qarderobunda olması gərəkən işləriniz var. Elə mənim bugünkü qarderobumda, bugünkü geyimimdə elə. Təşəkkür edirəm. Aksesuarlarım da bu arada İnci xanımdandır. Mən nəyə soruşmaq istəyirəm sizdən? Neçə ildir ümumiyyətlə bu atelyer olaraq fəaliyyətdədir? Yəni, körpəlikdən bizdə bu həvəs yarandı. Bəs nə vaxt atelyer açmaq qərarına gəldiniz? Atelyer ilk əvvəl işləmişəm, magistraturanı bitirəndən sonra. Amma sonra ailə həyatı ilə əlaqədar olaraq buradan köçdüm. Sonra yenidən bura Azərbaycana qayıdınca artıq öz brendimi yaratmaq qərarına gəldim. Həqiqətən də brendi yaratmışsınız artıq, çox da gözəldir. Təşəkkürlər. Və 2014-cü ildə yaratdım brendi, amma 2015-ci ildə artıq satışa çıxdı. Və bugünkü günə qədər 5 ildir satışdadır. Gündəlik qeymlər, ziyafət qeymləri, amma ondan əlavə olaraq ziyafət qeymləri də sifarişlə, individual olaraq hər xanıma öz istəyinə uyğun. Çox gözəl. Həqiqətən, mən qeyd eləmək istəyirəm ki, nəinki gündəlik geyimlər, çünki bəzi insanlar düşünə bilər ki, məsələn, mənim geyimimiz adətən gündəlik və ziyafətə də geyinmiyorlar bunu, sözsüz ki, həm də gündəliyə. Yəni, bu bizim istəyimizə əsasən, bizim zövqümüzə əsasən tikilən geyimlərdir ki, İnci xanım hər kəsin, bütün xanımların istəklərinə, zövqlərinə uyğun olaraq bu məhsulları hazırlayır və qeyd eləmək istəyirəm ki, sosial şəbəkə ünvanı aşağıda qeyd olunub və sosial şəbəkə ünvanı vasitəsilə, Instagram hesabı vasitəsilə daxil olaraq İnci xanımın bütünlükdə əl işlərindən tanış ola bilərsiniz ki, növbəti dəqiqələrdə biz sizə yenidən yaxınlaşacağıq.
edəcəyik, suallarımızı ünvanlayacaq. Biz de teşekkür ederiz ki, Qızıldan değerli vaxtınızı ayırıb geldiniz stüdyomuza. Yeniden gələcək sinyalınıza. Teşekkür ederim, çok sağ olun. Azər Bey. Bəli, mən sahal hazırda mətbəximizdəyim. İnci xanımı da dərin təşəkkürümüzü bildiririk. Əl işləri olduqca gözəldir. Və bugün İskəndər restoranının baş aşbazı, təbii ki, Qorxma Şahbazı bizimlə bərabərdir. Usta, hoş gəlmişsiniz şeyh. Hoş gördük, necəsiz? Sizi görəndə valla çox yaxşı oluruq. Dünənki yeməkləriniz olduqca gözəl idi. Çox profesional, çox dadlı, çox ləzzətli. Yəni mən bunu efir xatirinə demirəm. Efirdən sonra uşaqlar da gördü ki, əməlli başda oturduğu idi. Çox gözəl idi. Biz izləyən bütün tamaşaçılarımıza salam deyirik. Bugün nə hazırlayırıq? Bugün hər şey var burada. Hazırlayacağımız yeməklər. Bugün bizim qardaş ölkədən Ankara tava hazırlayacaq. Bu yeməyin özəlliyi nəyidədir? Bu yeməyi həm qarnir, həm də ana yemək kimi ikisi bir arada bizim çoban aşımıza bir növ bənziyir. Bugün bizim onun üçün hazırlamamızı bizim gərkən ingredientlərdən burada arpa şəhliyə dediyimiz bu təmiz... Mən düyüyə bənzətdim. Xeyr, bu buğda unundan hazırlanır. Sərt təmiz buğda unundan hazırlanır. Arpa şəhliyə. Amma ölkəmizdə kifayət qədər olsa da istifadə çox da olunmur nədənsə bilmirəm. Ona görə mən istədim ki, bu müsəsən bizi izləyən tamaşaçılarımız da evdə alıb bunu mütləq məncə bişirsinlər, qovurub bişirsinlər, suplarda istifadə eləmək olur. Ümumiyyətlə, aç kimi dəmləyə bilirik. Arpa yarması, buğda yarması və yadında hərbi xidmətdə də biz bəzən yerdəyə arpa yarması. Bəli, perlova dediyimizdə. O əslində çox dəhşət dərəcədə güclü bir enerji mənbəyidir. Bəli, bəli, protein baxımından ümumiyyətlə buğda ondan hazırlanmış, əgər texnologiya baxımından baxsaq, hər istəkanında 60 qram protein kalori mövcuddur. Təbii proteindir, nə lazımdır? Bəli, yəni... Daha sonra nə istifadə edirik? Bir-bir yeməyə bugün pişirəcəyimiz yeməklər deyək. Sonra biz ətimiz var, həmin yeməyə əlavə edəcəyimiz soğan dəfnə yarpağından, burada bizim ədviyyatımız var. Duz, pul, biber və sarköktən, bir də yaşıl noxuddan burada istifadə edəcəyik. Və bir də mən bu yaxınlarda doğulduğum Sabirabad rayonuna gedmişdim. Buradan da EFİ vasitəsilə salamlarımı göndərirəm. Qarpız oradan gəldiniz. Bura gələcəyimi öyrəndikləri zaman dillər ki, əgər Sabirabad deyil və orada bir qarpızdan mütləq bir şey. Mütləq olmalıdır. Bəli, ona görə də bugün bir qarpız furşət eləyəcəm meyvələrlə birlikdə. İnşallah bəyənərsiniz. İnşallah, inşallah. Çox dərin təşəkkürümü bildirəm. İləyən dəqiqələrdə təbii ki, yenidən yaxınlaşacaq. Hörməti izləyicilərimiz, təbii ki, Qorxmaz şefin hazırladığı təamlar olduqca gözəldir. İnstagram səhifəsində görürsünüz şef. Aşağıdan xəyat Qorxmaz səhifəsində daxil olaraq bir çox məlumatları əldə edə bilərsə, sifarişlərini də verə bilərlər. Bəli, bəli. Məmniyyətlə. Biz reklamları keçid alırıq. Reklamlardan qayıtdıqdan sonra studiyadayıq və bizim studiyamızın çox və çox maraqlı qonaqlar var. Dəyərli abituriyentlərimiz, diqqətiniz bizdə olsun. Sizdən danışacağıq. Yenidən studiyamızdayıq və hər birinizin sabahı xeyirli olsun. Bugün biz çox vacib məsələlərə toxunacaq ki, bütün abituriyentlərə və abituriyentlərin valideynlərinə maraq olan mövzudan danışacaq. Hansı ki, mövzumuz xaricdə təhsildir və eyni zamanda güvəndiyiniz insanların yanına müraciət eləməyinizi hər zaman biz qeyd edirik ki, ilkin olaraq mən qeyd eləmək istəyirəm qonaqlarımızı SET Xarici Təhsil Şirkətinin rəhbəri Əşrəf Əşrəfli və Türkiyə Universitetlərinin ölkəmizdə rəsmi nümayəndəsi Əliyev Həsən bəydir. Bugün qonağımız. Xoş gəlmişsiniz hər ikiniz. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Təbii ki, bugün biz ümumiyyətlə abituriyentlərimizin təhsil almağından danışacaq, xüsusən də xaricdə təhsildən danışacaq. Xaricdə təhsilə də meyilli abituriyentlərimiz çoxdur. Burada bir çox faktorlar ola bilər. Ümumiyyətlə, SET Xaricdə Təhsil Şirkəti abituriyentlər üçün nə kimi imkan yaradır? Deməli, biz SET Xaricdə Təhsil Şirkəti olaraq abituriyentlərə heç bir imtihan vermədən, yalnız atestatla xarici dövlət universitetlərinə imtihansız qəbul olmağı təklif edirik. Qəbullar tamamilə imtihansızdır. Ölkələr Türkiyə, Ukrayna, Rusiya, Avropa, İtaliya, yəni bir sıra ölkələr daxildir. Nəinki xarici ölkə, yəni demək istəyirik ki, buradan bu xaricdə təhsil elə bir proqramdır ki, hər bir ölkə vətəndaşı öz ölkəsindən başqa istədiyi ölkədə imtihansız qəbul ola bilər. Misal üçün, vətəndaş Gürcüstan vətəndaşıdır, Azərbaycanda yetərincə Gürcüstan vətəndaşı var. Onlar Azərbaycan universitetlərini imtihansız qəbul ola bilər. Məsəl üçün, Bakı dövlətmi, Azərbaycan İqtisad Universitetimi fərq eləmir. Yəni, xaricdə təhsil proqramı tək Azərbaycandan xaricə göndərmək üçün deyil. Eyni zamanda xarici tələbələrin Azərbaycana gətirilməsi ilə də şirkətimiz məşğuldur. Misal üçün, universitetlərdə yetərincə xarici vətəndaş görürük. Bu vətəndaşlar hər biri imtihansız gəlib Azərbaycana, yəni hər hansısa bir imtihan vermir. Bu, beynəlxalq bir normadır. Yəni, hər ölkə vətəndaşı sadəcə öz ölkəsindən başqa istədiyi ölkədə imtihansız qəbul ola bilər. Bu norma nəyə görə belə bu şəkildə təyin olur, misal üçün, imtihansız? Bəli, bu ölkələrin marağıdır. Misal üçün, Azərbaycandan bir ildə tək Türkiyə 16 min tələbə gedir. Və
bir düşünün ki 16.000 tələbənin hər birinin ardıca illik təxmini hesablamışdım 2-3 milyarda yaxın pul gedir. Yəni toplamda bu məbləğ belə edir. Və bir də bunu siz 4-ə vurun, yəni 4 il. Nəzərə alsaq ki, Azərbaycanın da büdcəsi 30 milyarda yaxındır, təxmini deyirəm, dəqiq bilmirəm. Büdcəmizi keçir. Aha. Yəni yox, büdcəmizi keçmir. Yəni böyük summadır bizim ölkə üçün. Böyük bir məbləğ. Tək Azərbaycandan Türkiyəyə getmir. Yəni bu məbləğ Türkiyə gəlirinin 70%-i, %70-i turizmdəndir, xarici vətəndaş gətirir. Yəni bu ölkənin marağıdır. Yəni hər bir ölkə büdcəsinə xaricdən valyuta gətirmək. O cümlədən bizim ölkəmizdə də xarici tələbələr təhsil alırlar. Bəli, bəli. Bizim ölkəmizdə yəni hər bir ölkə marağındadır ki, ölkəsinə xaricdən tələbə gətirsin və həmin tələbə üçün xaricdən yetərincə pul gəlsin ölkəyə. Yəni dolları ölkə xaricdən yəni almaq üçün belə deyim də yaxşı bir şansdasın, yaxşı bir imkandır. İmkandır. Mən nəyi soruşmaq istəyirdim? Məsələn, ekran qarşısında olan insanlarımız həm maddiyyatı, yəni avtomatik olaraq düşünəcəklər və eyni zamanda bəzi insanlarımızın şuur altında belə bir fikir formalaşıb ki, həmin diplomlar Azərbaycanda tanınırmı? Çünki xarici universitetin diplomudur, ola bilər hansısa bir rəsmi işə qəbul olan zaman tanınmasın filan. Bu şeylərin rəsmi tanınmaz hadisələrindən danışmaq istəyirəm. Bu, hər kəsin rahat edən bir sualdır. Diplomların tanınması, belə deyim, Azərbaycan Təhsil Nazirliyində 146-ya zəng edib hər kəs soruşa bilər. Azərbaycanda tanınmayan iki tip diplom var, distant diplomdur. Bu da ki, Gürcüstanın qiyabi təhsili və Türkiyənin qiyabi təhsilidir. Bunları çıxdıqdan sonra yerdə qalan bütün universitetlərin diplomu Azərbaycanda tanınır. Hansı halda? O halda ki, həmən universitet, həmən ölkənin rəsmi akreditasiya olunmuş dövlət universiteti və yaxud dövlət olmasa da belə, özəl olsa da dövlət qeydiyyatından keçmiş universitet olsun. Əgər universitetin akreditasiyası varsa, həmin xarici ölkə özü universiteti universitet kimi qəbul edirsə, Azərbaycan Təhsil Nazirliyi o diplomları dəyərləndirməyə alır və tanıyır. Tələbənin də burada müəyyən şərtlər var. Təhsili haqqında ümumi biliyi olmalıdır və tələbənin ölkədən giriş çıxışında hər hansısa bir problem olmamalıdır. Yəni bir çox tələbələr var. Sərhədlərdən yəni. Hə, məsəl üçün belə deyim, diplom tanınma prosesi haqqında qısa məlumat verim. Buyurun. Diplomun tanınması üçün tələbə diplomu aldıqdan sonra Təhsil Nazirliyinə müraciət edir. Müraciət etdikdən sonra orada 60 manata yaxın rüsum var. 50 manat 1, 10 manat 1 ona ödəyir. Və tələbə diplomu verir nostifikasiya bölməsinə. Nostifikasiya bölməsi dövlət sərhəd xidmətinə sorğu verir, tələbənin giriş çıxışlarını yoxlayır və bir sorğu universitetə verir, davamiyyəti yoxlayır. Və tələbəyə sual verir. Məsəl üçün, deyir, gəl izahat ver, görüm, filan tarixdə universitet sənə yazıb 10 gün davamiyyət imtihanda iştirak etmirsən, amma sən həmən tarixdə pasportun bizim ölkədə olduğu göstərir. Bəli. Əgər belə bir problem varsa, o tələbənin diplomu tanınmır. Yəni, tələbələrə tövsiyəmiz budur ki, orada, misal üçün, hər hansısa bir universitetdə, hər hansısa müəllim sizdən rüşvət alıb, orada sizə qiymət yazırsa, buna getməyin. Yəni, diplom tanımayacaq. Bunu etməyin yeri yoxdur. Vaxtı-vaxtında girin imtihanlara, dərsi oxuyun. Yəni, hər şey tələbənin özünün asılıdır. Mən belə başa düşdüm ki, şəffaflıq olduğu təqdirdə təbii ki, diplom tanınır. Mən bir diqqətimi çəkən bir məsələ oldu. Distant təhsildir. Məsələn, qiyabi təhsil deyirik də biz ona, düzdürmü? Online təhsildir, yəni bu şəkildə. Yox, distant təhsil nə gedirmək istəyirsiniz? Deməli, distant təhsil fərqlidir, qiyabi təhsil fərqlidir. Qiyabi getməlidir orada, amma distant getməməlidir. Yox, əyanidə görsən, qiyabidə yox. Əyanidə gedir, təhsil alır, üç təhsil növü var. O bildiyiniz təhsil. Distant başqadır, qiyabi başqadır. Bizdə Azərbaycanda rəsmi tanınan qiyabi təhsildir. Qiyabi təhsildə nədir? Universitet tələb edir ki, gəl ildə 2 dəfə, hər dəfəsində 20 gün burada iştirak et. 10 gün imtahan, 10 gün sessiya. Bu qiyabidir, bu tanınır Azərbaycanda. Amma Türkiyənin verdiyi təhsil və Gürcüstanın verdiyi təhsil bu deyil. Gürcüstan və Türkiyədə bu sistem yoxdur. Gürcüstan və Türkiyədə olan sistem nədir? Onlayn otur, kompüter qarşısında dərsləri öyrən, dərsləri öyrən. Daha sonra ildə 2 dəfə bir günlük imtahana gəl. Və bu sistem bizdə yoxdur. Bu, o demək deyil ki, o təhsil səviyyəsi aşağıdır. Diplom tanınması haqqında qısa məlumat verim. Diplom tanınması nədir? Bizim Təhsil Nazirliyi, deməli, Cənab Nazir şəhadətnaməyə imza atır ki, diplom tanınması haqqında, deməli, bu diplom, filan nömrəli xaricdən alınan diplom, Azərbaycanda alınan bakalavr səviyyəsinin diplomu ilə eyni səviyyədə olduğunu təsdiq edirəm. Bakalavr diplomundan eyni səviyyədə? Hə, bəli, əgər xaricdən alınan bakalavrdırsa və yaxud magistrdırsa, eyni səviyyədə olduğunu təsdiq edirəm. Filan diplomun Azərbaycan bakalavr səviyyəsi ilə eyni olduğunu təsdiq edirəm. Məsələ budur ki, xaricdən alınan distant təhsili Azərbaycanda nə ilə təsdiq edəcəklər, hələ ki bu yoxdur. Çünki Azərbaycanda distant təhsil sistemi mövcud deyil hal-hazırda. Hal-hazırda virusa görə universitetlər aparır bunu, yəni ki, prosesi ki, yaratsınlar. Azərbaycanda distant təhsil sistemi mövcud deyil, deyirsə, amma yəni Azərbaycan dövlət universitetlərində bu distant təhsil sistemi mövcuddur və hətta dövlət universitetlərində elə mənim öz təhsil aldığım İqtisad Universitetində distant üzrə başqa bir fakültə də var hətta. Amma o distant diplom yazılmır Azərbaycanda, qiyabi diplom yazılır. Qiyabi diplom yazılır, amma distant təhsil vardır, onu demək istəyirəm. O hal-hazır ki, bilmirəm vəziyyətə görə, amma faktiki nazirliyin dediyinə görə Azərbaycanda distant təhsilin tanınmamasına səbəb distant təhsil sisteminin universitetlərdə rəsmi mövcud olmamağıdır. Bəli, bəli.
Misal üçün, distant təhsil deyirsiniz. Götürüm, mənim tanıdığım insanlar var ki, Türkiyədə təhsil alırlar. Bu şəkildə. Əslində, Azərbaycanda oturur, onlayn şəkildə imtahanlarını verir. Yəni, bu diplomlar daha sonra, 4 ildən sonra, universiteti bitirdikdən sonra alınan diplom ölkəmizdə rəsmi şəkildə təsdiqlənirmi? Qəbul olunurmu? Türkiyədə dövlət universitetindən söhbət gedir. Dövlət və ya özəl universitetlərdən. Aha. Dövlət və özəl fərq etmir. Əgər tələbə əyanı təhsil alırsa Türkiyədə... Əyanı yox. Sırf elə onlayn şəkildə. Onlayn şəkildə təhsil alırsa özəl şirkətlərdə işləyə bilər. Amma o şəhadətnamə Azərbaycanda verilmir. Aha, verilmir. Yəni, diplomun tanınması üçün onlayn təhsilə verilmir. Ancaq misal üçün, pandemiya dövründən əvvəl necə deyilirdi ki, təbii ki, ildə iki dəfə sizin dediyiniz kimi gəlməli. Siz burada 10 gün ərzində imtahan verirsiniz, 10 gün ərzində sesiyalar və s. baxır. Amma indi mövcud vəziyyətlə pandemiya dövründən əlaqədar olaraq imtahanlar onlayn şəkildə bu məcbur vəziyyətdir. Çünki araş ala biləcəklər ki, bu səbəbə görə qiyabi təhsilimi onlayn etmişəm filan. Yəni, açıqlaması var bunun. Amma digər vaxtlarda, epidemiya olmadığı dövrlərdə bu keçəri deyil. Mən nəyə soruşmaq istəyirəm? Set Xarici Təhsil Şirkəti mən tanıdığım üçün, çünki sizi çox uzun illər tanıyıram və hətta mən deyərdim ki, yarandığınız gündən mən sizi tanıyıram. Ki, mənim özümün də nə qədər tanışlarım var ki, sizə müraciət ediblər və bilirəm ki, yəni, zəmanət də verirsiniz işlərinizə. Mən nəyə soruşmaq istəyirəm? Yəni, sizi tanımayan insanlara, abituriyentlərə, çünki bu dəqiqədə, məsələn, abituriyentlərin artıq bir qismi artıq müəyyən bəlirli bir qruplar üzrə imtahanlar veriblər. Uğurlular da olub, uğursuzlar da olub. Yəni, uğursuz olmaq o demək deyil ki, yəni həyat bitdi bundan ibarət. Yəni xarici təhsillə davam elətdirə bilərlər işlərini və onu soruşmaq istəyirəm sanki müqavilə necə bağlanır, zəmanət necə verilir, yəni həmin abituriyentlərə. Bizim deməli bu ilki proqramımızda belədir ki, yəni hər il müqaviləmiz olub tələbələrlə. Yəni hər il tələbə gəlib bizə müraciət etdikdə biz tələbə ilə müqavilə bağlayırıq. Diplomun tanınmasına zəmanət veririk. Biz dediyimiz şərtlər yerinə yetərsə, yəni əyani təhsildə zəmanət veririk və digər ölkələrin qiyabi təhsilində. Onlayn təhsilin diplomuna zəmanət verilmir. Çünki onlayn təhsil sistemin hal-hazırda yenə deyirəm Azərbaycan tanımır. Zəmanət məsələsinə gəlincə, tələbə ilə müqavilə bağlanır. Göstərilən bütün xidmətlərə görə kassama daxil orderi yazılıb verilir və tələbə 4 il ərzində Türkiyədə sığortalanmaq, yola salmaq, qarşılama, yerləşdirmə xidməti. Bir sıra xidmətlər bizim şirkətimiz tərəfindən həyata keçirilir. Ayrıca tələbələr, məsəl üçün, valideynlər narahat ola bilər ki, yola saldıqdan sonra uşaq orada oxuyurmu, oxumurmu. Bu məsələni də biz nəzərdə saxlayırıq. Belə ki, Türkiyə universitetlərinin öğrenci bilgi sistemi deyə bir portalı var. Aha. Tələbənin şəxsi kabineti olur orada, login, parol. Və onu biz valideynə təqdim etdikdə, valideyn oradan tələbənin dərs davamiyyətinə, imtahanlardan kəsilməyinə filan nəzarət edə bilər. Və ya valideynin istəyindən asılı olaraq yerləşdirilən tələbəni nəzarətli yataqxanaya yerləşdirdik və artıq orada yataqxana, belə deyim, mühafizə sistemi valideynlə daimi əlaqədə olub tələbənin yataqxanaya girib çıxdığını öyrənə bilər. Növbəti sualımı ünvanlamaq istəyirəm, istər Həsən müəllim, istər Əşrəf bəy, siz cavablaya bilərsiniz. Ümumiyyətlə, abituriyentlərimiz təbii ki, daha çox Türkiyəyə meyillidirlər. Yəni, bunun əsas səbəbi nədir? Bir də ki, hansı ixtisasa daha çox meyillidirlər? Abituriyentlərimiz daha çox nəyə görə Türkiyəyə gedir? Türkiyənin təhsil sistemi ilk öncə Avropa ölkələri ilə müqayisə etsək, üstün bir diplomu var və təhsil səviyyəsi üstündür. Abituriyentlər nəyə görə Türkiyəyə gedir? Bunun bir çox səbəbləri var. Birinci səbəbi dilin eyni olmasıdır. Yəni, qardaş dövlətik, danışıq dilimiz eynidir və heç bir tələbə Azərbaycandan gedib orada qəribçilik çəkmir. Digər bir səbəb isə müsəlman dövlət olmasıdır təbii ki. Yəni, bizim Azərbaycanda əsas yəni, valideynlərin güvənilir bir ölkəyə getməsini istəyirlər. Və digər məsələ təhsilin təbii ki, həm ucuz olması, həm keyfiyyətli olmasıdır. Məsələn, nəzərdə satdırıq ki, Türkiyədəki dövlət universitetlərinin təhsil haqqısı 120 manatdan təhsil haqqı başlayır. Bu, illik təhsil haqqıdır. Yəni, əslində, bizə görə 120 manatdır, onlara görə bu kifayət qədər böyük bir məbləğdir. Bəli, onlara görə kifayət qədər məbləğdir. Hətta Türkiyənin belə bir qaydası var ki, yəni Türklər öz vətəndaşlarından təhsil haqqını xarici vətəndaşa nisbətən daha az alırlar. Yəni, xarici vətəndaşın təhsil haqqısı Türk vətəndaşına nisbətən 50% ucuzdur. Çünki məqsəd ölkəyə tələbə cəlb etməkdir ki, Türkiyə dövlətini daha çox tanıtsınlar. Digər sualınıza gəldikdə, hansı ixtisaslara gedirlər? Təbii ki, daha çox meyil edirlər. Türkiyə dedikdə ilk öncə ağzımıza gələn ixtisaslardan biri tibb ixtisasıdır. Yəni, tibb ixtisasına olduqca böyük tələbat var. İstər müalicə işi, diş həkimliyi, fizioterapiya, həmşirəlik, bu kimi ixtisaslara müraciət olduqca çoxdur. İkinci növbədə deyə bilərdik ki, müraciət olunan ixtisaslarda mühəndislik ixtisaslarıdır. Kompüter mühəndisliyi, elektronika mühəndisliyi, təyyarə mühəndisliyi. Sonra beynəlxalq əlaqələr fakültələrdən də daha çox meyilli göstərir. Bəli, bəli. İkinci növbədə ixtisaslar iqtisadi, humanitar yönlü ixtisaslardır.
Və ən çox tələbə müraciət edən ixtisaslar da bunlardır əslində. Çünki sayı etibarilə bu tələbələr daha çox gedir. Həm dərslərin rahat olmasındır, həm də humanitar yönümlü sahib. Yəni burada bizim abituriyyətlərin ən çox qorxduğu ixtisas riyaziyyat fənnidir. Yəni riyaziyyat fənninin nisbətən az tədris olunduğu bir ixtisasdır bu. Beynəlxalq münasibətlərdir, menecmentdir, iqtisadiyyatdır. Günlər ora geçərdi, 100% yaxşı qırmızı fonla qaydanda. İnsan resursları və bütün ixtisaslara gedirlər daha çox. Mən nəyi soruşmaq istəyirəm? Diplomların tanınmasından danışdıq. Bu insanlarımızın çox yaralı yerləridir ki, suallarını artıq cavablandırmış olduq ki, insanların öz, yəni tələbələrin, abituriyentlərin öz məsuliyyətinə bağlıdır. Əgər məsuliyyətsiz eləsə, nəyin ki, xarici universitetə tələbə olmaq? Eləcə də Azərbaycan universitetinin, dövlət universiteti olsun, özəl universitet olsun, yəni tələbə əgər məsuliyyətsiz eləsə, təbii ki, o diplomu tanınmayacaq. Heç diplom heç verilməyəcək ona, əgər diplomu tanınmasa. Mən nəyi soruşmaq istəyirdim sizdən? Növbəti sualım. Deyirsiniz ki, məsələn, imtahan ehtiyacı yoxdur, imtahan verilməyəcək və yaxud imtahansız qəbul. Yəni bu həqiqətən atestatla qəbul. Bu, məsələn, bəzi valideynlərimiz üçün çox böyük bir avantajdır. Məsələn, onlar övladları uğursuz imtahanlardan sonra depressiyaya düşə bilər və yaxud hər hansı bir problemlərlə üzləşə bilər ki, onlarla övladlarına belə bir jest eləyə bilərsiniz sayənizdə. Mən o sənədlə onu soruşmaq istəyirəm sizdən ki, hansı sənədlər tələb olunur? Aha. Yəni bu belə deyək də, yəni tələbə olmaq üçün xarici universitet hansı sənədlər tələb olunur? Deməli, Türkiyədə təhsil olmaq üçün, almaq üçün tələb olunan sənədlər atestatdır, xarici pasportdur, 9-10-11-ci siniflərin qiymət çıxarışıdır və fotoşəkildir. Onu da qeyd edim ki, nəinki tələbələr 11-ci sinifin atestatı ilə, hətta 9-cu sinifin şəhadətnaməsi ilə Türkiyədə universitetə qəbul ola bilər və orada artıq yarı bakalavr təhsil olur, ön lisans təhsilidir. Aha. Bu təhsil də ki, bizim kollec səviyyəsinə biraz üstün təhsil sayılır və bu 2 illik təhsili bitirən tələbələr yenidən müraciət edib növbəti 2 ili bitirdikdən sonra bakalavr diplomunu ala bilirlər. Yəni, bu da çox gözəl imkandır. 9-cu sinifdən Bəli. Türkiyədə təhsil almaq istəyən tələbələr üçün mükəmməl bir şansdır. Və təbii ki, 3w.set.az saytına birbaşa olaraq valideynlər və abituriyentlər daxil ola bilərlər. Əlaqə nömrələri də qeyd olunub 777-2266-524-33-15. Aşağıda qeyd olunan nömrələrdən birbaşa olaraq əlaqə saxlaya bilərlər. Amma efirdən sonra əlaqə saxlasa daha çünki canlı yayındadır. Bəli, Rəşid Əhməd Nəzərov günlər canlı yayındadır. Əlaqə vasitələrindən həmçinin internet saytımıza daxil olub zəng sifarişi bölməsindən nömrələrini set az saytınızdan düzdürmü? Nömrələrini və adlarını yazıb zəng sifariş edə bilərlər dəyərli izləyicilər. Əlbəttə. Orada artıq bizim operatorlar geri zəng edəcək. Hal-hazırda müraciətlər daha çoxdur. Zənglərə yetərincə çatdırıb cavab verib müştərilər qəbul etməkdə biraz sıxıntılar olur bizdə. Yəni mən düşünürəm ki, həqiqətən Azərbaycanda artıq gənclər o qədər öz üzərində çalışırlar ki, məsələn, bu boyda, yəni tamaşaçılarımız ola bilsin tanımayanlar var da sizə ki, həqiqətən həmin siz xarici təhsil şirkəti balaca bir komanda da deyil. Çox böyük bir komandanız var və operativ şəkildə həyata keçirirsiniz bütün işlərinizi ki, gənc yaşda bu işlərin öhdəsinə necə gəlirsiniz? Çünki çox deyil də mən bildiyim qədər yaşınız. Bizdə belə deyim, şirkətimizdə elektron nəzarət sistemi var, hər bir tələbənin şəxsi kabineti var. Mən qeyd etdim ki, bizim müqavilədə qeyd olunur. Tələbələrlə müqavilə bağlandıqdan sonra orada tələbə imzatır ki, telefon danışıqlarının qeyd edilməsinə imtina etmirəm. İcazə verirəm. Aha, yəni. Tələbənin telefon danışıqları onun şəxsi kabinetinə yüklənir hər dəfəsində və tələbənin bütün sənədləri tərcümə təsdiq olunur, şəxsi kabinetə yerləşdirilir. Ayrıca olaraq bizdə elektron sistem belədir ki, universitetin rəsmi saytında, məsəl üçün Sirt Dövlət Universiteti var ki, universitetin rəsmi saytında bizim şirkətin adı yazılıb, Azərbaycan koordinatorluğu olaraq. Və biz sistemə əlavə etdiyimiz tələbələr avtomatik universitetin sistemi ilə inteqrasiya olunub, oradan avtomatik tələbənin qəbulunu çap eləyib tələbəyə verə bilirik. Yəni, başqa şirkətlər kimi tələbənin ailələrindən gözlətmirik. Biz sistemə sənədləri yerləşdirdik. Universitetin, bir neçə universitetin rəsmi sistemi bizdədir ki, tələbənin sənədlərinin universitet nümayəndəsi yox, biz universitetə göndərmirik. Birbaş universitetin sisteminə buradan daxil edirik və qəbul sənədini gözləyirik. Rektor orada bir dənə elektron imza vurur, 2 gün, 3 gün ərzində qəbul sənədini tələbəyə təqdim edirik. Sistemli işləyirik, yəni belə bir sıxıntımız yoxdur. Amma yenə də bizim yeganə sıxıntımız tələbələrdən anlayış göstərmələrini xahiş edirik ki, zəng şirkətə zəng edərkən çox uzun danışmasınlar. Çünki belə deyim, bizə qısa, bir ildə konkret lakonik nə istəyirəm, təxmini 7-8 min müraciət gəlir bizə bir ildə. Və mən hesablamışdım ki, 7-8 min müraciət hər bir müştəri 30 dəqiqə bizlə danışsa. Hətta mən bir sizin yadımdadır, təxmini bir 2018-2017-ci də siz başqa bir telekanalda ya bu ya lider telekanalımız idi. Ya da ki başqa qonşu telekanallarda biz sizinlə əməkdaşlıq eləmişdik. Siz hətta efirdən sonra mənə həmin o zəngləri, müraciətləri göndərmişsiniz ki, yəni yarım saat 45 dəqiqə həmin. Yəni 5 dəqiqə 10 dəqiqə səs atılır WhatsApp-da. Ya bəzən 5 dəqiqə səs atır WhatsApp-da. Yəni qulaq asa bilmirik. Həmçinin yəni hər maraqlı müştərimiz insanlara, yəni həmin nə suallar verirlər sizə? Nəinki abituriyentlər, ümumiyyətlə insan insana 5 dəqiqə, 10 dəqiqə səs göndərəndə mən dəli oluram yəni. Nə kimi suallar verirlər? Həmin o suallardan nə soruşurlar sizdən?
Suallar standart olur. Yani başka sual yoxdur. Təbii ki, həmin sualların cevabı bizim internet saytımızda var. Türkiyədə təhsil üçün hansı sənədlər lazımdır? Biz hal-hazırda kütləvi informasiya vasitələrinin ən belə deyək də liderində, elə lider telekanalımızdayıq və siz hal-hazırda həmin o sualları lakonik şəkildə cavablandıra bilərsiniz. Yəni bu jest sizə qarşı edirik. Buyurun. Yəni Türkiyədə təhsil almaq üçün tələb olunan sənədlər hansıdır? Təbii ki, müştəriyə bir dəfə bu sualı biz dedikdən sonra təkrar-təkrar eyni suallar gəlir. Məsəl üçün valideyn gəlir yenə eyni sualı verir. Məsəl üçün əmi gəlir yenə babası eyni sualı verir. Sual verir. Gəlir hətta babası gəlir. Elə müştəri olur bəzən 4-5 valideyn bir neçə dəfə gəlir ofisə. Yəni bu məsələlərdən anlayış göstərsələr daha yaxşı olar. Çünki qəbul sınırlıdır həqiqətən. Yəni məhduddur. Bəli, məhduddur. Yerlərimizdə universitetin saytında məhduddur. Yəni çox yerimiz yoxdur. Qəbuldakı vaxtla da, yəni belə il boyu qəbul deyil. Yəni bu məsələ sentyabrda bitir. Yəni baxın, o zaman bir-bir detallı şəkildə qeyd edirik. Ən çox abituriyentlərin verdiyi suallar və onların cavabları. Başlayalım. Deməli, Türkiyədə təhsil üçün lazımlı sənədlər, bunu dedik. Atestat, xarici pasport, 9-10-11-ci sinifin qiymət çıxarışı bir də şəkilləri. Və fotoşəkil. Məsələ bundan bitmir. 9-10-11-in qiymət çıxarışını almaq üçün bizim internet saytımızdan o formanı yükləyib, doldurub sonra məktəb direktoruna aparmalıdırlar. Şəkillərin ölçüsü 4.5-ın 6-yadır. Xarici pasportu 18 yaşım aşağıdır deyib necə alım sualları gəlir. Yəni 18 yaşdan aşağı olsaz belə pasport düşür sizə. Sadəcə valideynlərdən biri ilə yaxınlaşmalısınız xidmətə. Yəni tək gedə bilməzsiniz. Yaş aşağıdır. Valideynlərdən biri ilə. Və ikinci sual gəlir məsəl üçün. Yaş 18 çatıb, amma oğlan uşaqlarında xarici pasport vermirlər ki, ağ biletə möhür vurulmalıdır. Bəli, bəli. Ağ biletə möhür vurulması üçün də şəxsiyyət vəsiqəsi ilə yaxınlaşmalısınız ki, biz onu tərcümə təsdiq edib onunla qəbul alaq. Çünki yoxsa universitetin qəbul sənədi olmasa ağ biletə də möhür vurulmayacaq. Yəni burada biraz sıxıntılarımız olur. Sənədlər bəli, bunlardır. Hansı universitetlərdə, yəni təhsil haqqında soruşurlar ki, Türkiyənin hansı universitetlərində qəbul? Məbləğlər də soruşurlar. Aha, bəli, xərclər, məbləğlər, hansı universitetlərdə? Təxminən nələrdir kommersiya şərtləri? Bayaq biz qeyd etdik, Həsən müəllim qeyd etdi ki, illik 128 manatdan başlayan qiymətlərlə 120 manatdan başlayan 120 manatla başlayan qiymətlərlə 470 Türk lirəsidir, manatla deyil təhsil haqqı. Bu həqiqətən illik üçün çox aşağı, hətta ucuz bir məbləğdir. Yəni orta statistik Azərbaycan ailəsinin büdcəsini və təhsilə yatırdığı yatırımı nəzərə alaraq. Bunu əslində izah etmək istəyirəm. Buyurun, əlbəttə. Bu məsələdə bir məsələ var ki, yəni Türkiyədə bunun təhsilin verildiyi qiymət deyil bu. Təhsil haqqı deyil. Sırf katkı payı dediyidir, hansı ki universitetdə röfənin sınmasıdır, partanın sınmasıdır. Bunlar üçün ağından administrativ xərcisi bu deyək. Bəli. Yəni bu təhsil haqqına aiddir. Yəni 120 manatın qarşılığına təhsil vermir. Dövlət universiteti olduğu üçün bu təhsil pulsuzdur. Sadəcə administrativ xərcləri tələbələrdən toplayırlar. Yəni tələbələrdən o xərc çıxır da azından, onu nəzərə alaq. Yəni və buna da katkı payıdır. Biz indi tələbəyə izah etmək üçün ona təhsil haqqı deyib müraciət edirik. Yəni. Aydındır. Başqa nələri qeyd edirlər? Gəlin bir tam şəkildə onu yekunlaşdıraq. Başqa nə kimi suallar var? Mən düşünürəm ki, suallardan indi də sual çıxır da yəni. Sual məsəl üçün hansı universitetlərə qəbul aparırsınız? Hansı universitetlərin diplomu tanınır? Yəni bu tələbədən tələbəyə dəyişir. Və hansı universitet daha yaxşıdır? Yəni tələbənin büdcəsinə görə bu dəyişə bilər. Məsəl üçün bizdə dediyimiz kimi illik təhsil haqqı 128 manatdan başlayır, yəni 470 TL-dən. Bu rəqəm şəhərə görə dəyişə bilər və yaxud şəhərdə yataqxananın qiymətinə görə yataqxana neçədir deyə sual gələndə artıq bu yataqxanaya görə dəyişir. Məsəl üçün 400-500 Türk lirəsindən başlayır, yəni aylıq təxmini 100-120 manatdan yataqxanalar başlayır. 200 manata qədər, təxmini maksimum 250 manata qədər dəyişir. Və bu artıq gündə 2 dəfə yemək daxil olmaqla tələbə bu yataqxanalarda yaşaya bilir. Yenə də yataqxananın qiyməti. O yataqxana xərci aylıqdır yoxsa necə? Aylıq, bəli. Aylıq 250 TL. Bəli, bəli. Aylıq, xeyr, aylıq 400 TL-dən başlayır yataqxana. Aylıq 400 TL-dən başlayır. Bizim pula çevrəndə təxminən 120 manatdan başlayır. 100-120. Mən nəyi soruşmaq istəyirəm sizdən? Hal-hazırda kütləvi informasiya vasitələrində çox var da insanların bu həssas dönəmlərinə istifadə edərək kəsilən belə deyək də, yəni uğursuz nəticələri olan insanlarımıza çox belə deyək sponsor reklamlar olsun, bir çox məlumatlar olsun. Yəni qeyri-rəsmi, eyni zamanda qeyri-legal fəaliyyət göstərən insanlar da var xarici təhsil adı altında. İnsanlar həmin abituriyentlər və yaxud da abituriyentlərin valideynləri necə seçə bilərlər? Təhsil şirkəti rəsmidir və yaxud da ki, saxtadır. Məsələn, hər kəs söz ki, televiziyaya çıxış eləyə bilməz. Yəni, artıq özünü təsdiqləmiş şirkətlər artıq media sayısına çıxır və açıq aydın alınacaq şəkildə bunu artıq məlumat verir. Amma elə insanlar da var ki, sosial şəbəkə ünvanları vasitəsilə tələbələri belə deyə bir növ bişirməyə çalışırlar və dırnaq arası deyək və onları saxta yollarla aparmaq istəyirlər. İlk öncə tamaşaçılar diqqət etməlidir ki, həmin şirkətin görək rəsmi saytı varmı, yoxmu? Çox insanlar sosial şəbəkə şəbəkələrdə sadəcə bir Instagram səhifəsi açır, 4-5 şəkil yükləyir və bu şəkilə gələn reytingdən müştəri kütləsi əldə edir və hər hansı bir zəmanət olmadan, hər hansı bir müqavilə olmadan başlayırlar işləmlərə.
Və çox vaxtda tələbələrin yəni problem yaşayır bu şirkətlərindən. Şirkət sonra yoxa çıxır, bağlanır. Biz nəzərə çatdıraq ki, 11 ildir fəaliyyət göstəririk tam olaraq. Tam rəsmi fəaliyyət göstəririk. Müştərilərlə bütün xidmətlərə görə müqavilə bağlanır. Qarşılama, yerləşdirmə, qəbulun alınması, sənədlərin tərcümə təsdiqi hamısı bizim şirkət tərəfindən həyata keçirilir. Ayrıca olaraq, məsəl üçün, Azərbaycandan heç bir şirkətin bizdən başqa universitetin rəsmi saytında adı yoxdur. Yəni, biz yeganə şirkətik ki, Türkiyə dövlət universitetləri, yəni özəldən getmir söhbət. Özəllərdə də adımız var, amma yeganə şirkət bizik ki, Türkiyə dövlət universitetlərinin bəziləri öz rəsmi saytına bizim adımızı yerləşdirib və nəinki ad yerləşdirib, hətta bizə rəsmi sistem veriblər ki, tələbənin sənədlərini bizə göndərməyin, özünüz sistemə yükləyin, hal-hazır ki, epidemiya ilə bağlı olaraq. Özünüz sistemə yükləyin və qəbul sənədini özünüz sistemdən çap edin. Yəni, bu yetərincə sübutdur və yetərincə güvəndir. İnandır, bəli, güvəndir ki, universitet artıq sistemini belə bizə etibar edib. Ümumiyyətlə, xaricdə təhsil almaq istəyən yəni abituriyentlər daha çox nələrə diqqət yetirməlidir və seçimlərində nələrə üstünlük verməlidirlər? Seçimlərində belə deyim, ən çox üstünlük verməlidir ixtisaslarına. Yəni, tələbələr olur ki, məsəl üçün, Türkiyəyə getdikdən sonra, ilk 2 ay oxuduqdan sonra baxırlar ki, bu ixtisas bunlara aid deyil. Məsəl üçün, ya ixtisas biliklər uyğun gəlmir və yaxud da səhv bir yerə gəlib düşüblər. Yəni, buna tələbələr ən çox diqqət eləməlidirlər. Ən çox tələbələr var ki, gəlir ki, hə, mən haradansa eşidir ki, kompüter mühəndisliyi daha qazançlı ixtisasdır, daha çox gəlir tələb edir. Hər kəs deyir ki, mən kompüter mühəndisi olmaq istəyirəm, amma nəzərə almaq lazımdır ki, bunun tədrisi ağırdır. Bəli, yəni, tədrisi ağır olan bir ixtisaslardır. Və yaxud da ən çox rast gəldiyimiz memarlıq ixtisasıdır. Memarlıq ixtisasında nəzəri yox, praktiki yönümlü gedir dərslər. Tələbələr bunu nəzərə almır orada. Yəni, biz onu düzdür izah edirik ki, memarlıq ixtisasında belə bir şey var. Atölye dediğimiz, yani emaratxanada tələbə günün 18-20 saatini keçirtməlidir hər gün. Bəli, yani bu da hər tələbənin götürməyəcəyi, psixologiyasını dözməyəcəyi bir şeydir. Ona görə tələbələr bu sahədə ixtisas seçiminə daha çox diqqət etmələrini tövsiyə edirik. Bayaq biz qeyd elədik ki, valideynlər daha çox istəyirlər, sözsüz hər birimizin valideyni ki, xanımlarımız müəllimi olsun, qızlarımız müəllimi olsun, belə deyək, həkim olsun, eynən həkim olsun, oğlanlarımız da ki, hüquqşünas olsun, belə onlar da müəllim falan, yəni onlar da həkim. Yəni eynən ixtisasçı və yaxud da hüquqşünas. Mən nəyə toxunmaq istəyirəm? Bəs gənclərin öz seçimləri daha çox hansı yönləndir? Yəni daha çox necə hansı sahələrə ixtisaslara müraciət edirlər? Çalışsınlar, həvəsləri olan sahəyə geçsin. Əgər bir sahəyə həvəsi yoxdursa, heç onu oxuya bilməyəcəklər. Yəni, mümkünsüzdür. Sevdiyi işlə məşğul olsun. Sevdiyi işlə məşğul olmalıdır. Əgər sevmədiyi sahədirsə, yəni inanın ki, bir ildən sonra çıxacaq. Bəli, bir ildən sonra olmasa, iki ildən sonra deyəcək, mənlik deyil, çıxacaq. Yəni, Həsən müəllim qeyd etdiyi kimi, müştərilər getdiyi sahəyə fikir verməlidir. Əgər müştərinin attestatı 3-dürsə və ya 3-4-dürsə, bir də ən çox sual gəlir ki, attestatımda 3 olsa qəbul ola bilərəmmi? Attestat qiymətlərinin heç bir fərqi yoxdur, yəni. Önəmli deyil. 2 olsa attestat verilmir? 2 olanda attestat verilmir. 3 olanda da keçmək olur. Verilir 2 ilə də. Klikurum sisteminə kestiyimizə görə bu ildən artıq verilir. Nə gözəl. Aha, verilir, amma yenə də fərq eləmir. Təhsilsiz heç kim qalmayacaq. Təhsilsiz heç kim qalmır. Əsas odur, attestat var. Və attestatımız bizim xarici ölkələrdə imtahan nəticəsi kimi tanınır. Yəni, DQDK-dan girib bal topluyuruq, fərqi yoxdur. Attestatda bir imtahan nəticəsi, yəni dövlət imtahan mərkəzinin götürdüyü bir imtahanın nəticəsi sonudur. Bəli. Növbəti suallarımız olacaq, bizim reklamlarımız var hal-hazırda. Reklamları keçdi olaraq qayıtdıqdan sonra studiyadayıq. Tezdən oyanın dostları, dinamik okyan su filtrləri, Medilife klinikası. Как луна ночами.
Yani teşekkürümüzü bildiririz sana. Çok sağ ol, var ol bizim değerli sənətçi dostumuz. Ve ben hal-hazırda İnci xanımın yanındayım. Hürmetli izleyicilerimiz İnci Kerimova, tabii ki Adiliye sayfasından keçid ala bilirsiniz. Yani Instagram sayfası hal-hazırda efirimizde qeyd olunur. İnci Kerim Adiliye. Ben sənətə çatdırıram ki, değerli izleyicilerimiz, İnci xanım el işleriniz olduqca mükemmeldir. Daha çok sifarişler yani ki, günümüzde maskalarla bağlı, düzdür mü? Pandemiya döneminde maskalarla bağlı. Bu maskalardan da mən göstereyim. Az evvel yengi günlerde göstermiştim ama ben de göstermek istemiyorum. Yeri planda da gösterebilirsiniz değerli izleyicilerimiz. Bəzəyli. Tabii ki bunlar biz giyinik kaydaları riayet ediyerek çıxarmırız içerisinden. Daha çox sifarişler maskalardan bağlı. Kimse deyil ki, misal üçün, mənim yani adım olsun ve üzerinde Hansemir logo olsun, var mı? Online sifarişler var. Online sifarişler var. Online şekilde. Atölye kimi fəaliyyət göstermirik. Neçə aylarda artık pandemiya ilə əlaqədar olarak biz de riayet edirik. Karantina, ona göre ancak online sipariş.
Və çatdırılma təbii ki bir çatdırılma. Də var. Bəli. Nə gözəl. Və eyni zamanda aksesuarlarınız da var. Hətta bugünkü mənim həmkarım Günlərin də geyimi olduqca qəşəngdir. Çox gözəl görsənir. Həm geyimi, həm aksesuarları da elə birbaşa İnci Kərim Atelyedəndir. Bu maska da bizim demək icazənizlə maskanı da taxmaq istəyirəm. Onu özəl olaraq Tezdən Oyan komandası üçün. Olan, bəli. Aha. Verilişə uyğun loqonuzla hazırlamışam. Hı-hı. İri planda da göstərə bilərsiniz. Aha, belə göstərəm. Tezdən Oyan. Göstərə bilsəz, iri planda qəşəng olar. Çox xoşuma gəldi. Maska mənə yaraşır, samuraylara oxşayıram. Böyük ölçü mənimdir, balaca ölçü sənindir Günlər. Məkin götürmək, yaxşımı? İnci xanım, sizə çox dəyərli təşəkkürümüzü bildiririk. Eyni zamanda müxtəlif aksesuarlar da hazırlayırsınız, hətta xanımlar üçün kəmərlər və s. Bunları da birbaşa geyimləri də o cümlədən sifariş verə bilirlər. Düzdürmü xanımlarımız? Təbii ki. Həm aksesuarlar, həm kəmərlər, həm geyimlər təbii ki. Amma geyimlərlə biraz bağlı yəni problem yaşanır nəyə görə? Çünki ölçülər həm ölçü, çünki individual olaraq sifarişlər hazırlanır. Yəni bugünkü gündə də mümkün deyil bunu yerinə yetirmək. Amma standart ölçülərlə edirik. Standart ölçülərdən. Sizə işlərinizə çox böyük uğurlar arzulayırıq. İnşallah irəliyən dəqiqələrdə təbii ki, yenidən yaxınlaşacağıq və digər suallarımız da olacaq sizə. Onları da ünvanlayacağıq. Amma hörmətli izləyicilərimiz, minnətdaram. Mən sizə keçid almaq istəyirəm hal-hazırda. Danışım bizim dəyərli sponsorlarımızdan biri olan MediLife Klinikasından hörmətli izləyicilərimiz. Çünki MediLife Klinikası təbii ki, cərrah, endoskopist, gastroenterolog Dünən Şampal Mürsəlov klinikanın rəhbəri bizimlə bərabər idi. Və nəzərinizə çatdırmaq istəyirəm ki, MediLife Klinika sağlam həyatı arzusu ilə gastroenterolog, endokrinolog, nevropatolog, dermatolog, kardiolog, ginekolog, pediatr, həkim personalı ilə təbii ki, xidmətinizdədir. Və ən son yeniliklər, müasir avadanlıqlarla dəqiq müayinə və müalicə üsulları tətbiq edən MediLife Klinikasının yüksək ixtisaslı həkim heyəti sizi sağlamlığınıza qovuşmaq missiyasını həyata keçirir. Bakı şəhəri Bakıxanov qəsəbəsi Səməd bəy Mehmandarov küçəsi 8 ünvanında yerləşir. 012-425-1199 da şəhər nömrəsidir. Mobil nömrə isə 055 və 070-dən 752-1199. Şamxal doktora buradan dərin təşəkkürümüzü və salamımızı göndəririk. MediLife Klinika sağlam həyat arzusu ilə tibbin gastroenterolog, эндокринолог, невропатолог, дерматолог, кардиолог, гинеколог, педиатр, уролог, хаким персоналы ile хидмәтнездәді. Ән соң технологи енліклер вә муасир авадалықларла дәгіг муайна вә муалиджи сулары тәдбіг әліе MediLife клиникасының yüksе ихтисаслы хаким хейәті сізі сағламлығыныза қовыштырмақ миссиясыны хаята кечірір. Ünvan Bakı şəhəri, Bakı Xanov qəsəbəsi, Səməd bəy Mehmandarov küçəsi 8. Əlaqə üçün 012-425-1199 və 055-070-lə 752-1199 nömrəsinə zəng edin. Dəyərli izləyicilərimiz, proqramımız davam edir. Bir daha diqqətinizə çatdırırıq ki, Seyid Xarici Təhsil Şirkətinin rəhbəri Əşrəf Əşrəfli və eyni zamanda Türkiyə Universitetlərinin ölkəmizdə rəsmi nümayəndəsi Həsən Əliyev bizimlə bərabərdir. Və pandemiya şəraitində ümumiyyətlə qəbul prosedurları və dərslərin başlanması. Eyni zamanda rayonlarımızda, bölgələrimizdə insanlarımız var ki, vətəndaşlarımız elə belə deyək, yol məsələləri ilə bağlı bu sərhədlərimizin sərhəd demək ki, artıq gediş-gəlişin bağlanması ilə bağlı olaraq problemlər yaşanılır. Yəni bu statuda nə edirsiniz bu belə dönəmlərdə? Belə deyim, ən çox verilən suallardan biri budur, hal-hazırdakı mövcud vəziyyətdən bağlı. Türkiyədə dərslər nə zaman başlayacaq, ümumiyyətlə dərslər başlayacaqmı, universitet olacaqmı və yaxud gediş-gəliş necə olacaq? Gediş-gəlişlə bağlı təbii ki, hər hazırda bir deyə biləcəyimiz bir şey yoxdur. Çünki hər kəs kimi bizim də xəbərimiz yoxdur necə olacaq prosedur. Əlbəttə, bəli, bəli, bəli. Sadəcə aviareysi açılıb, bu barədə xəbərimiz var ki, hər kəs test verib aviareys vasitəsilə təyyarəyə gedə bilər. Amma digər avtobusla gedişlər haqqında təbii ki, bilgimiz yoxdur. Və digər məsələ, dərslər qabağı Türkiyədə yüksək öyrətim qurumu deyilən bir qurum var Türkiyədə. Hansı ki, təhsil nazirliyi səviyyəsində bir qurumdur və universitetlərə nəzarət edilir. Bəli. Bu qurumun keçən ay çıxardığı qanunla 15 dekabra qədər tələbələr kəsin qayıt eləmək imkanını uzatdı. Aha. Yəni bu o deməkdir ki, indi tələbələr də bu məsələni xəbəri oxudu və çoxsu qarışıq salır. Kəsin qayıt nədir? Kəsin qayıt o demək deyil ki, 15 dekabra qədər sənədləri bizə verə bilərsiniz. Yox. Kəsin qayıt qeydiyyat deməkdir və tələbələr sənədləri bizə verdikdən sonra biz ön qəbul məktubu veririk. Bəli. Qəbul məktubundan sonra artıq sənədlərin orijinal vəziyyətdə təhsil haqqını ödənilmiş halda gedib Türkiyə universitetlərindən təqdim edib və tələbə nömrəsi alaraq təhsilə başlanmalarıdır. Bu deməkdir. Bəli. Yəni qəbul olduğu müddətdə davam edir. Sadəcə Türkiyəyə gediş bu mövcud vəziyyətə əlaqəli 15 dekabra qədər uzanıb. Əşrəf müəllimə son olaraq mən sualım vermək istəyirəm ki, Seyid Xarici Təhsil Şirkətinin rəhbəri olaraq son olaraq insanlarımıza, izləyicilərimizə, abituriyentlərimizə və yaxud abituriyent valideynlərinə nə
həkim sözləriniz, tövsiyələriniz var? Nələrə diqqət yetirsinlər? İlk öncə qeyd edim ki, rayonda olan, yəni ofisimizə rayonlardan SMS icazə vasitəsilə gələ bilməyən müştərilərimiz necə qeydiyyatdan keçə bilər? Bunu da qısa məlumat verim. Buyurun. Bizim internet saytımızda qeydiyyat var, onlayn qeydiyyat bölməsi. Tələbə orada ad soyadını, təhsil almaq istədiyi universiteti, fakültəni seçərək və lazım sənədləri saytımıza yükləyərək onlayn qeydiyyatdan keçə bilər. Onlayn qeydiyyatdan keçən tələbələrə kassama daxil orderi tərtib olunur şirkətimizdə, müqavilə hazırlanır, möhürlənir və skaner olunaraq müştəriyə göndərilir. Ayrıca elektron imzayla müqavilələr imzalanır. Yəni, rayonda yaşayıb ofisimizə gəlməyə problem edən bütün tələbələr bu üsuldan istifadə edərək xarici universitetlərdə qeydiyyatdan keçə bilərlər. Fərq eləmir, Türkiyə, Ukrayna və digər ölkələr onlayn müqavilə vasitəsilə qeydiyyatdan keçib, saytımızda onlayn qeydiyyat vasitəsilə işlərini həll edə bilərlər. Hə. Ən son olaraq efir vaxtından istifadə edib üzərimdə əziyyət olan bütün müəllimlərə dərin təşəkkürümü bildirirəm. Hər kəsə buradan ən başda, yəni xanım müəllimə, digər müəllimə öz təşəkkürümü bildirirəm. Üstümüzdə çox əziyyəti var. Biz də öz növbəmizə təşəkkürlərimizi bildiririk ki, sizin kimi gərəkli və vacib Azərbaycan üçün çox vacib olan kadrlar yetişdirib ki, gənc yaşda bu boyda şirkətin rəhbərsiz, çox böyük bir şirkətin rəhbərsiz. Təşəkkür edirik sizə, dəyərli vaxtınızdan ayırıb gəldiyiniz üçün Əşrəf müəllim sizə, eyni zamanda Həsən müəllim sizə və qeyd eləmək istəyirəm ki, Seyid Xarici Təhsil Şirkəti həqiqətən çox uzun müddətdir, 11 ildən çox artıq fəaliyyətdədir və ümumilikdə 3w.seyid.az saytı vasitəsində daxil olub bütün informasiyaları əldə edə bilərsiniz və yaxud da eyni zamanda aşağıda qeyd olunan 057772266 və yaxud da 524-33-15 nömrəyə əlaqə saxlayıb bütün suallarınızı verə bilərsiniz. Təşəkkürlər bir daha sizə, çox sağ olun, dəyərli vaxtınızdan ayırıb gəldiyiniz üçün. Növbəti efirlərimiz sizi yenidən görmək istəyəcəyik. Mütləq və mütləq elə qeyd olunan nömrələrlə də izləyicilərimiz təbii ki, əlaqə saxlasınlar. Suallarını ünvanlaya bilərlər. Təbii ki, təhsil millətin gələcəyidir və hər kəsin təhsil almaq hüququ var. Təhsilsiz qalmayın. Proqramımız davam edəcək reklamlardan sonra. Tezdən oyanın dostları, dinamik okyan su filtrləri, Medilife klinikası. Proqramımız qaldığı yerdən davam edir və yeni oyananlara sabahınız xeyir olsun deyirik. Tezdən oyanın və gözünüz bizim studiyamızda olsun. Studiyamızın ayrılmaz hissəsi olan mətbəx bölümümüzdəyik ki, bugün də çox dadlı və dekorativ qidalar hazırlayır. Qorxmaz şef, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gördüyünüzdə siz. Çox sağ olun, təşəkkür edin. Siz necəsiniz? Mən özümü çox yaxşı istəyirəm. Əla. Alışmışam demək olar ki. Əla, xoş gəlmişsiniz bir daha. Nə hazırsınız bugün? Bugün bizim verilişin əvvəlində danışdığımız kimi arpa çəkərdən hazırladık. Bəli, bəli. Eşitdim, bayaq Azərbaycan ilə danışdınız. Demək olar ki, hazırdır. Sonda yaxşı notumuzu da gözəl görünür. Hazırlanma prosesinə gəldikdə. Verə bilirikmi dostlar? İlk öncə soğan, biber və dəfnə yarpağını da sotilədiyimiz tərəvəzlərimizə. Dəfnə yarpağı varmı hal-hazırda onun içində? Sonra yaxın dəmaqlarında çıxartdıq. Hə. Biz onu aromat vermək üçün veririk. Bəli, bəli, bəli. Həm də vitaminləri, dadı vermək üçün. Bəli, buyurun. O birləşdirici bütündür yəni. Və arpa şəhərlərimizi əlavə edib, birlikdə qovurduqdan sonra öncədən qaynatdığımız malətini əlavə edib, ədviyyatlarımız var burada. Onları da vurduqdan sonra... Ədviyyatlar sizə özəldir mi, yoxsa deyə bilirik mi adlarını? Deyə bilirik. Duzdur burada. İstiyyat istifadə etmirik. Nəyə görə? İstiyyat çox kəskin ədviyyat olduğuna görə bir çox ədviyyatların önünü kəsir. Bəli, bəli. İstiyyatı sonra. Ona görə biz burada pul biberdən istifadə edirik. Az-azılığı onunla veririk və bütün... Bir də burada bizim xüsusi ədviyyatımız var. Onlar... O sizin qarşımınızı da... Bəli, bəli. Aha. Xüsusi tərvəzlərdən... Bir de sarı kök oxşuyur o nətisə. Bir de bəli, sarı kökdən istifadə edirik ki, rəngləri bir-birinə uyumun... Həmahəng olsun. Bəli. Və suyumuzu əlavə etdikdən sonra dəmləmə prosesi isə demək olar ki, qeyt gələ eynidir. Bizə ki, keçmişdə analarımız deyirdi ki, barmaq üstündə qalxsın su dəmək olur. Eyni proses devam edir və bizim burada qızartdığımız pomidorlar var. Sonda yeməyimizin ətrafı. Dekorativdir, düzdür mü? Bəli, bəli. Səsimiz yaxşı gəlir, rejissorumuz. Ehtiyac varmı? Aha, buyurun. Mikrofondan danışın, zəhmət olmasa. Və bizim burada qarpız səbət hazırlayacağıq. Dekorativ səbətimiz. Bəli, bəli. Dekorativ səbət olacaq və proses getdikcə izləyicilərimiz... Sabirabaddan gələn. Bəli, bəli. Sizə özəl, bizim tezdən oyuna özəl olaraq. Sabirabaddan sizə verilişi izləyirlər. Biz öz adımızdan salamlarımızı söylüyoruz Sabirabad cəmatımıza.
kəndimizin ziyalıları var. Namizəd müəllim, Yusuf müəllim başda olmaqla müxtar müəllim. Nəinki Sabirabadın, bütün Azərbaycan torpaqları. Eynən, bütün Azərbaycan torpaqları bizim üçün əziz dəyərlidir ki, elə buradan bir çox sosial şəbəkə, daha doğrusu bir çox insanlarımız sosial şəbəkə ünvanımıza yazdılar. Qazaxdan, Leykdən, Sabirabaddan, İsmailadan, bütün torpaqlarımızdan yazdılar, Naxçıvanımızdan, bütün torpaqlarımızdan yazdılar, bütün regionlarımızdan yazdılar ki, Azərbaycanımızın bütün qarşısına qurban olaq və bütün qarşımızın nümayəndələri, bütün hər bir xalqımızın hər biri bizim üçün çox əzizdir, dəyərlidir və hər kəsə buradan salamlarımızı çatdırırıq. O cümlədən də bu qarpızı bizim üçün göndərən Sabirabad əhlimizə. Bəli, bəli. Salamlar olsun, çox sağ olsunlar. Biz bu qarpızdan təbii ki, sadəcə dilimləri verməyəcəyik. Adınıza layiq gözəl bir səbət hazırlayacağıq. Gözləyəcəyik. Bütün studiyanın tezdən ayan komandası. Bəli, komandası üçün bir səbət hazırlayacağıq. Nuş edəyəsiniz inşallah. Qarpız gözəldir su əvəz edicisi olaraq, amma suyun yerini heç nə vermir də, özünüz də bilirsiniz. Təbii maya olaraq su dadı, rəngi iyi olmasa da vücudun bədənimiz üçün, metabolizmamız üçün ən maddələrin mübadiləsinin yaxşı olması üçün. Və nəzərə çatırım ki, bizim çox dəyərli və çox əziz bir dostumuz var ki, elə bizi su ilə təmin eləyir. Həmin o dostlarımızın adı Tərlan müəllim Abdullayev və Dinamik Okean su filtrləridir ki, burada onlara bütün komandalarına təşəkkürlərimi və sayğılarımı, sevgilərimi, hörmətlərimizi çatdırırıq ki, Dinamik Okean su filtrləri haqqında danışmaq istəyir. Çünki günümüzün hər birimizin, mən hətta su proporsiyalarımı artıq böyütmüşəm və su ölçülərim biraz da artıb, çünki daha çox ehtiyac var gündəlik olaraq aktiv həyat keçirir deyə və qeyd eləmək istəyirəm ki, Dinamik Okean su filtrləri brendi artıq 11 ildir xidmətinizdədir. 6 mərhələ su təmizləmə sistemi fəaliyyət göstərir və filtrlənmiş suda insan orqanizmi lazım olacaq qədər minerallar və mikroelementlər özündə saxlayır və baş verə biləcək hər hansı bir problemi istifadə edə bilən ağıllı sistemə təhsis olunmuşdur. Dinamik Okean su filtrləri şirkəti 15 il istismar və 2 illik rəhmət satış səmanı təqdim edir və müştəri xidmətləri həftənin istənilən günü, günün istənilən saatı sizə xidmət etməyə hər zaman hazırdır və qeyd etmək istəyirəm ki, ofisimiz və satış mərkəzimiz yerləşir Rəşid Bebutov küçəsi 104D ünvanında və sizi bütün dikdə su ilə təmin eləməyə hər zaman hazırdırlar ki, qeyd eləmək istəyirəm 050-272-66-33 nömrəsinə əlaqə saxlayıb müraciətlərinizi və suallarınızı bildirə bilərsiniz. Buyurun, izləyin. Dinamik Okean su filtrləri. Hər damlasında sağlıq var. 6 mərhələli su təmizləmə sistemi. Yalnız özündə sizə lazım olan mineral və mikroelementləri saxlayır. Komfort və ağıllı sistem. Keyfiyyət və zəmanət. Daimi müştəri xidməti və məmnuniyyəti. Bir zəng qədər sizə yaxınıq. Dəyərli seyircilərimiz, proqramımız öz axarı ilə davam edir. Bizim studiyamızın növbəti bir qonağı var. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Vəkil Vüqar Cavadov. Xoş gəlmisiniz. Xoş gəldik. Xoş gəlmisiniz Vüqar müəllim. Mən də Dinamik Okeandan su gətirdim sizə. Sağ olun. Sağlam su için. Su qədər ömrün olsun, ay günlər. Sağ olun, təşəkkürləriniz olsun. Və təbii ki, bugünlər biz bir çox məsələlərə toxunacağıq. Ümumiyyətlə uşaq hüquqlarından da danışacağıq, əmlakın bölgüsündən də danışacağıq, ümumiyyətlə sənədləşdirmə məsələsinə toxunacağıq, çünki bir çox insanların narahat edən məqamlar var. Əslində, narahat edən məqamların içərisində ümumi şəkildə, ümumiyyətlə doğru düzgün şəkildə hüquqşünasını seçirmək idi. Bu məsələlərə toxunacaq, amma ilk olaraq uşaq hüquqlarına bağlı bir məqamı izləyicilərin diqqətinə çatdıraq. Uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanunu, bu qanun Azərbaycan Respublikasının konstitusiyasına, uşaq hüquqları bəyannaməsinə, uşaq hüquqlarına dair konvensiyaya və digər beynəlxalq hüquq normalarına uyğun olaraq Azərbaycan Respublikasında uşaqların hüquqlarını və azadlıqlarını uşaqlar barəsində dövlət siyasətinin əsas prinsiplərini, onların müdafiə sahəsində dövlət orqanlarının digər hüquqi və fiziki şəxslərin vəzifələrini təbii ki müəyyən edir. Bunun da təbii ki qanunun dərsi dairəsi var, uşaq hüquqları barədə qanun vericilikdə nələr öz əksini tapmışdı və bu haqda danışacağıq. Amma ilk olaraq biz başlayaq ümumiyyətlə hüquqşünasın doğru, düzgün şəkildə seçilməsi. Vətəndaşa hüquqşünas lazımdır. Nələrə diqqət yetirməlidir? Təşəkkür edirəm. İlk öncə bütün izləyicilərimizi salamlayıram efir vasitəsilə. Bildirmək istəyirəm ki, Azərbaycan Respublikası Konstitusiyasının 61-ci maddəsində qeyd olunur ki, hər kəsin yüksək keyfiyyətli hüquqi yardım almaq hüququ vardır. Bəli. Burada qeyd olunur ki, yüksək keyfiyyətli hüquqi yardım hüquqşünaslar tərəfindən həyata keçirilir. Lakin deməli son hazır qanunlarımızda olan dəyişikliklər nəticəsində qeyd olunur ki, ümumiyyətlə, yüksək keyfiyyətli hüquqi yardım
vəkillər tərəfindən həyata keçirilir. Nəyə görə vəkillər tərəfindən həyata keçirilir? İlk öncə onu qeyd edeyim. Ümumiyyətlə, vəkillər, vəkil olmaq istəyən şəxslər, hüquqşünaslar, deməli, vəkillik və fakirlik fəaliyyəti haqqında Azərbaycan Respublikası qanununun tələblərinə əsasən 3 il hüquqşünas stajı tələb olunur. 3 il hüquqşünas stajı olduqdan sonra müraciət eləyə bilər. İş təcrübəsi olduqdan sonra bəli. Sənədlərinin qeydiyyatı aldırmaq üçün və qeydiyyatdan sonra deməli onlar imtahanlara cəlb olunur. Deməli ilk imtahanlar test imtahanlarıdır. Və sonra ikinci mərhələ test imtahanlarında müvafiq qoyulmuş keçid bariyerini keçdikdən sonra deməli şifahi imtahanlara cəlb olunur. Şifahi imtahanların nəticəsində deməli qalib gəlmiş bütün namizədlər deməli Ədliyyə Nazirliyinin tərkibində fəaliyyət göstərən Ədliyyə Akademiyasında kurs keçirirlər və kursun nəticəsi olaraq onlar deməli Vəkillər Kollegiyasının rəyasət heyətinə təqdim olunur və vəkil andı işlikdən sonra həmin şəxslər vəkillik fəaliyyəti ilə məşğul ola bilərlər. Lakin deməli 2017-ci ildə mülki prosessual məcəllədə dəyişikliklər oldu. O vaxta qədər istənilən bir şəxs, hətta hüquqşünas olmayan bir şəxs, istənilən bir fiziki və hüquqi şəxslərlə müqavilə bağlayaraq, müqavilə dedikdə yəni ona etibarnamə verməklə onların hüquqlarını müdafiə eləyə bilərdi məhkəmələrdə. Amma bu dəyişib bu sistem. Bəli, 2017-ci ilin dekabrına qədər idi. Bu 2018-in yanvarından isə yalnız və yalnız məhkəmələrdə deməli vətəndaşların hüquqlarını, vətəndaşların yaxın qohumları, atası, anası, bacısı, qardaşı və ya vəkillər müdafiə eləyə bilər. Bəli. Hazırda da hesab eləyirəm ki, yüksək keyfiyyətli hüquqi yardım yalnız vəkillər tərəfindən həyata keçirilməlidir. Hazırda bəli, müəyyən hüquq şirkətləri, MMC-lər fəaliyyət göstərir, hüquq fəaliyyətindən bağlı. Hətta fiziki şəxslər də sahibkarlıq fəaliyyəti kimi qeydiyyata alınaraq hüquq xidmətlər göstərir. Lakin belə deyək, vəkillərin o hüquqşünaslardan o MMC qeydiyyatına alınıb hüquqi şəxslər kimi olan şəxslərdən fərqi ondan ibarətdir ki, ümumiyyətlə vəkillərin bir məsuliyyəti var vətəndaşlar qarşısında. Digər şəxslər məsəl üçün ilk öncə elə fürsətdən istifadə edib bu məqama da toxunmaq istəyirəm. Buyurun. Bəzi hüquqşünaslar ona müraciət eləyən, hüquqi yardım üçün ona müraciət edən fiziki və hüquqi şəxslərə əvvəlcədən vəd verirlər. İşin müsbət həlli üçün əvvəlcədən vəd verirlər. Bu yol verilməzdir. Vəkillər də hansısa bir zəmanət ola bilərmi ümumiyyətlə ki? Xeyr, ümumiyyətlə hüquqi yardımla bağlı işin müsbət həlli üçün hər hansı bir zəmanət ola bilməz. Zəmanət verilir yalnız yüksək keyfiyyətli hüquqi yardımın göstərilməsindən. Amma işin nəticəsini yəni vəkil hüquqşünas deyə bilməz ki, nəticə etibarilə nə olacaq? Deyə bilərmi bunu? Xeyr, hesab edirəm ki, professional bir hüquqşünas və əlaxüsus da vəkil, yəni vəd verə bilməz. Yəni vəd verirsə, ümumiyyətlə ilk ona toxunum ki, vəd vermək anlayışı Azərbaycan fraziologiya lüğətində deməli aldatmaq, hər hansı bir nəyəsə nail olmaq məqsədi ilə aldatmağa çalışmaq bu mənanı verir. Aydındır mı? Təsəvvür edin, vəkil əgər vəd verərsə işin müsbət həlli barədə. Bu bir növ vətəndaşı aldatmış olur. Bəli. Ona görə amma müsbət yolunda həll olunması üçün əlinə gələni deyilir də, məsələ budur. Təbii ki, deməli müraciət edən şəxs ilk öncə vəkil işin hüquqi perspektivini müəyyən etməlidir. Əgər işin hüquqi perspektivi varsa, bu vətəndaşa, ona müraciət edən şəxsə bildirməlidir. Bəli. Ola bilər ki, vətəndaşlar, yəni ilk öncə onu da mən qeyd edeyim, toxunum ki, bu məsələyə vətəndaşlar ancaq problem yarananda vəkilə müraciət edirlər. Və yaxud da artıq problem yaranır, müraciət edir hüquqşünasa və ya qeyri-hüquqşünasa. Hər yolu tapılmır, artıq məcbur. Bəli, orada məsəl üçün indi qanunvericilikdə müəyyən müddətlər var, iddia müddətləri var, kəsici müddətlər var. Onları ötürdükdən sonra artıq işin hüquqi perspektivi məhv olur. Bəli. Aydındır mı? Məsəl üçün, mənə müraciət edən, istənilən fiziki və hüquqi şəxslərə ilk öncə işin hüquqi perspektivi barədə məlumat verirəm və ona vəd vermirəm. Bildirirəm ki, sizin bu hüquqlarınız var, bu formada müdafiə oluna bilərsiniz, bu məsələlərlə bağlı toxunula bilər, bu məsələlər araşdırıla bilər. Ancaq digər məsələlər işin müsbət həlli ilə bağlı heç bir vəd verilmir. Çünki bu, ümumiyyətlə, bizim vətəndaşlarla və hüquqi şəxslərlə müqavilələrimizin mətnində də qeyd olunur. Yəni, vəkillər
işin müsbət həlli üçün hər hansı bir vəd vermir. Mövzudan bir balaca haşiyə çıxmaq istəyirəm. Ümumiyyətlə son zaman daha çox hüquqşünaslara, vəkillərə nəyə görə müraciət edirlər? Daha çox hansı səbəblərdən, hansı mövzulardan? Deməli son müddətdə mən özümdən götürüm. Mənə müraciət olunan müraciətlərin belə deyək 70-80% əksəriyyəti boşanma, aliment məsələləri, çox təəssüf ki, həqiqətən uşaqlar, budur. Ünsiyyət, bəli. Yəni bu aktual məsələlər. Amma sizin öz sahəniz və bu gün toxunmaq istədiyimiz sahə çox vəkilin, eynən çox vəkilin, çünki bizim vəkil dostlarımız kifayət qədər çoxdur və vəkillərimizin də hər birini buradan sevgilərimizi, hörmətlərimizi göndəririk, amma çox vəkillərin cürət eləyə bilmədiyi mövzudur. Çünki boşanma mövzuları, aliment mövzuları bunlar bir o qədər də çətin deyil. Həmin o sizin toxunduğunuz əmlak mövzuları ilə bağlı ki, bu gün biz çox ciddi və eyni zamanda çox aktual məsələlərdən birinə toxunacaq ki, əmlak mövzusu. Ondan əvvəl də biz uşaq hüquqlarından danışmalıyıq. Uşaq hüquqlarından danışırıq. Çünki qanun təsir dairəsində deyim, ümumiyyətlə uşaq hüquqları barəsində qanunvericilikdə nələr öz əksini tapmışdı. Bunlara uşaqlarla bağlı əsas məqamları detallı xırda-xırda deyək, olar ki, izləyicilər də bilsin. Deməli, ilk öncə qeyd edeyim ki, uşaqlara qayğı, diqqət hər bir vətəndaşın borcudur. Belə ki, uşaq hüquqları ilk öncə insan hüquqlarına hörmət uşaq hüquqlarından başlayır. Bəli. Uşaqlara hörmət olunduğu halda insanlara da hörmət və onların hüquqlarının müdafiəsi həyata keçirilir. Uşaq hüquqlarından bağlı biraz tarixə nəzər salsaq, ilk sənəd 1959-cu ildə Birləşmiş Millətlər Təşkilatı tərəfindən uşaq hüquqları bəyannaməsi qəbul olunub. 1989-cu ildə isə Uşaq Hüquqları Konvensiyası qəbul olundu və həmin konvensiyaya 189 dövlət həmin konvensiyanı ratifikasiya eləmişdi. O cümlədən Azərbaycan Respublikası da 19 may 1998-ci ildə ratifikasiya olunmuşdu və onun nəticəsində uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanunu qəbul olunmuşdu. Həmin qanunda qeyd olunur, həmin qanunun tətbiqi dairəsi müəyyənləşdirilir. Ümumiyyətlə, ilk öncə uşaq anlayışına izləyicilərimizin diqqətini cəlb etmək istəyirəm. Yəni, kimlər uşaq hesab olunur? Deməli, qanunda qeyd olunur ki, 18 yaşına çatmamış, yəni yetkinin yaşına çatmamış şəxslər və fəaliyyət qabiliyyəti olmayan şəxslər. Yəni 18-dən keçən də fəaliyyət qabiliyyəti olmayan da uşaq sayılır yoxsa? Yox, 18-ə qədər. 18 yaşına çatmamış və fəaliyyət qabiliyyəti olmayan şəxslər. Olmayan, bəli. Çünki elə uşaqlar... Fəaliyyət qabiliyyəti deyəndə nə nəzərdə tutulur? İş qabiliyyəti. Onu qeyd edirdim, xeyr. Fəaliyyət qabiliyyəti. Fiziki məhdudiyyətli uşaqlar yoxsa necə? Xeyr, xeyr. İndi ona açıqlama verəcəm. Deməli, bəzi uşaqlar, tutaq ki, 15 yaşına çatmış uşaq əmək müqaviləsi bağlayırsa, həmin şəxs tam fəaliyyət qabiliyyəti şəxs hesab oluna bilər. Artıq uşaq deyil o? Bəli, uşaq deyil. Tam fəaliyyət qabiliyyətli şəxsdir. Aydındırmı? Və yaxud da ki, deməli, valideyninin, övladlığa götürənin və himayəçinin razılığı ilə sahibkarlıq fəaliyyəti ilə məşğul olursa, həmin şəxsdə, deməli, fəaliyyət qabiliyyətli şəxs sayıla bilər. Fəaliyyət qabiliyyətli şəxs sayılma proseduru da, deməli, qayımlıq himayəçilik orqanının qərarı ilə, məhkəmə vasitəsilə həyata keçirilir. Uşaq hüquqlarının ümumiyyətlə müdafiə edən orqanlar, birliklər və təşkilatlar gəlin və bu haqda danışaq. Uşaqların da çünki hansı bir ailədə ola bilər, bir şiddət görür və hansı bir problem var və problemlə bağlı nə şəkildə hara müraciət olunmalıdır? Bəli. İlk öncə bununla bağlı bir sıra dövlət orqanları iştirak edir. Burada əsas funksiyanı ailə, qadın, uşaq problemləri dövlət komitəsi rol oynayır. Eyni zamanda burada Səhiyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, və yerli icra hakimiyyəti orqanları, yerli icra hakimiyyəti orqanlarının tərkibində ümumiyyətlə qəyyumluq və himayəçilik orqanları, eyni zamanda yetkinin yaşına çatmayanların hüquqlarının müdafiəsi üzrə komissiyalar fəaliyyət göstərir. Həmin komissiyalar və eyni zamanda fiziki və hüquqi şəxslər, hər hansı bir qeyri-hökumət təşkilatları, uşaqlara dəstək layihələrini həyata keçirən hər hansı bir şirkətlər, yəni bunlar uşaqların fəaliyyətindən, hüquqlarının qorunmasından bağlı fəaliyyət göstərirlər. Qeyd edərdim ki, bu məsələdə ən çox yük yerli icra hakimiyyətli orqanlarının nəzdində fəaliyyət göstərən, yəni icra hakimiyyətlərinin nəzdində fəaliyyət göstərən qəyyumluq himayəçiliyi orqanlarıdır və yetkin yaşına çatmayanların işləri üzrə komissiyadır. Həmin komissiyalar, həmin orqanlar uşaqların bilavasitə hüquqlarının müdafiəsinə həsr olunur. Məsəl üçün, nümunə üçün qeyd edəyim ki, qəyyumluq himayəçilik orqanları əgər uşaqların valideynlərindən hər ikisi
vəfat eləyibsə və yaxud valideynin hüququndan məhrum olunubsa, bu halda və yaxud da ki, həbsə düşübsə, həbsə alınıbsa və deməli, hazırda cəzasını cəza çəkmə müəssisəsində çəkirsə, həmin şəxslərə deməli, qəyyumun təyin olunması, deməli, burada qanunvericilikdə 7 yaşdan 14 yaşa qədər deməli, qəyyum təyin olunur, 14 yaşdan 18 yaşa qədər himayəçi təyin olunur. Mən nəyə soruşmaq istəyirəm sizdən? Uşaqların mənafeyinin üstünlüyü və eyni zamanda uşaqların hüquqlar, yəni uşaqlar arasındakı hüquq bərabərliyindən danışmanızı istəyərdim. Yəni Azərbaycanımızda bu necə həyata keçir? Deməli, uşaqlar barəsində hüquq bərabərliyi eyni zamanda deməli, uşaq hüquqları haqqında qanunda da qeyd olunub. Orada qeyd olunur ki, uşaqlar deməli, dinindən, cinsindən asılı olmayaraq, valideynlərinin hər hansı siyasi başlarına asılı olmayaraq, Həmkarlar İttifaqına üzv olub olmadığından asılı olmayaraq bərabərdirlər. Eyni zamanda həmin qanunda qeyd olunur ki, nicahdan doğulmuş uşaqlar və nicahdan kənar doğulmuş rəsmi uşaqların da bəli, rəsmi nicahdan, dövlət qeydiyyatına alınmış nicahdan doğulmuş uşaqlar və nicahdan kənar doğulmuş uşaqların da bərabərdir. Real məsələlərə yanaşır ki, məsələn, qeyri-rəsmi nicahdan dünyaya gəlmiş uşağın sənədləri olmurmu? Deməli, qeyri-rəsmi nicahdan dünyaya gəlmiş uşağın deməli, doğularkən ümumiyyətlə atalıq faktı müəyyən olunmalıdır. Əgər uşağın yəni bioloji atası həmin qəbul eləyir, həmin uşağı onun övladı olmasını qəbul eləyirsə, bununla bağlı deməli dövlət orqanında qeydiyyata alınır, akt qeydində qeydiyyata alınır, həmin atası olması və onun doğum haqqında şəhadətnaməsində qeyd hissəsində yazılır. Lakin ola bilər ki, uşağın atası hər hansı bir yəni Azərbaycanda olmasın, çıxsın, başqa yerə getsin, kənara olsun və yaxud da ümumiyyətlə onu tapmaq müəyyən olunmasın. O halda deməli uşağın adı, atasının adı, soyadı, soyadı anasının soyadına uyğun yazılır. Adı və ata adı ananın göstərişi ilə yazılır doğum haqqında şəhadətnamə. X bir adamın adı. Bəli. X bir adamın adı. Bəli, bəli. Yəni istənilən bir şəxsə ananın razılığı ilə. Ana bildirsə, ananın razılığı ilə. Ana bildirsə uşağın adını, soyadı ananın adından olacaq. Soyadı ananın soyadından olacaq. Adı və ata adı isə ananın göstərişi ilə yazılır. Yəni bu himayə məsələsi kimidir? Yəni ki, bəli, bəli, himayədarlıq kimidir? Himayədarlıq kimidir mən belə başa düşürəm. Yəni ki, birbaşa olaraq atanın ata ümumiyyətlə ola bizdə belə bir hallarla rastlaşırsınızmı? Ümumiyyətlə müraciət edənlər arasında olunmu ki, məsələn ata deyir ki, mən imtina edirəm də, yəni qeyri-rəsmi nigahdan dünyaya. Çox təəssüf ki. Bəli, belə bir hallar var. Əgər imtina olduğu təqdirdə, deməli ana müraciət edib, mən qeyd elədiyim bayaqki məsələlər ata olmadıqda, atanın yerini müəyyən etmədikdə, tapmadıqda bu hallarda tətbiq olunur. Lakin ata imtina eləyirsə, ananın hüququ var, məhkəmədə iddia qaldırsın, atalıq faktinin müəyyən olunmasından bağlı. Və uşağın azadı və şəxsi toxunulmazlıq hüququ. Çünki azından siz bayaq adını, yəni sadaladığınız situasiyada, yəni heç bir hadisədə, yəni heç bir uşağın belə deyək də səhvi yox, heç bir yəni uşaq pak təmiz, amma ki yazıq uşaq qalıb ortalıqlarda belə deyəsə, ananın, atanın hər hansı bir səhvin ucbatından. Elə Azər bəyin sözünə qüvvət həm o sərbəst yaşamağından, eyni zamanda tərbiyə almasından, digər bu kimi hüquqlarından danışmaq istəyərdi. Deməli uşağın belə deyək, ailə dövlətin xüsusi himayəsindədir. Bu, Konstitusiyamızın 17-ci maddəsində qeyd olunubdur. Eyni zamanda uşaqların ailədə deməli, tərbiyə almaq, təhsil almaq, inkişaf etmək və onlara layiqli həyat şəraitinin yaradılması valideynlərin borcudur. Əlbəttə. Aydındır mı? Bu məsələlər qanunvericilikdə də, uşaq hüquqları haqqında qanunda da qeyd olunub. Eyni zamanda uşaqların hüquqları var ki, onların özlərinə qarşı hər hansı bir qeyri rəftarlar filan onunla bağlı öz hüquqlarını müdafiə etmək hüquqları var. Belə bir qurum da var səfəmsə Azərbaycanda. Mən səhv xatırlamıram sənə. Hansı ki uşaqların hüquqlarını sırf o uşaq hüquqları müdafiəsi ilə məşğul edir. Ailə və qadın uşaq problemləri. Ailə və qadın uşaq problemləri. Səhv eləmirəmsə. Əsasən deməli Azərbaycanda qanuna əsasən dövlət siyasətini həyata keçirir ailə qadın uşaq hüquqları məsələləri üzrə dövlət komitəsi. Lakin bayaq qeyd elədiyim kimi də Səhiyyə Nazirliyi, Daxili İşlər Nazirliyi öz fəaliyyətləri çərçivəsində eyni zamanda yerli icra hakimiyyətlərinin orqanları öz fəaliyyət istiqamətləri çərçivəsində uşaqların hüquqlarını qoruyurlar. O müdafiə ilə bağlı bir məsələni qeyd edeyim. 18 yaşına, üzr istəyirəm, 14 yaşına çatmamış uşaqlar
özlərinə qarşı hər hansı bir hüquq pozuntularını, hər hansı bir qeyri deməli rəftarları ciddi şiddət görərlərsə, onların özləri deməli birbaşa olaraq yerli icra hakimiyyəti orqanlarına fəaliyyət göstərən qəyyumluq və himayəçilik orqanlarına müraciət etmək hüquqları var. 14 yaşından sonra isə birbaşa olaraq məhkəməyə ərizə ilə müraciət eləmək hüquqları var. Yəni ümumiyyətlə uşaqlar həqiqətən uşaqlara uşaq kimi yanaşmaq düzgün deyil. Yəni uşaqlara hətta doğulduğu gündən etibarən şəxsiyyət kimi yanaşmaq bu doğrudur həqiqətən Bəli. Də. Yəni o körpə olsa belə, hər hansı bir heç danışmasa belə onun da təbii ki öz hüquqları var və Azərbaycan Bəli. Hüquqları, Azərbaycanın qanunları o həmin o körpə uşaqları belə vətəndaşlarını belə hər birinin hüquqlarını qorumaq potensialındadır və hər biriniz də çox sağ olun ki, hər biriniz bir zəng edər, zəng məsafəsində istər uşaqlarımız üçün, istər böyüklərimiz üçün, istər daha böyük problemlərdən əziyyət çəkən insanlarımız üçün və mən toxunmaq istəyirəm növbəti suallarımıza ki, boşanma hadisələri çox təəssüflə mən qeyd edirəm ki, boşanma hadisələri elə pandemiya dövründə daha çox artdı. Gəlin Bəli. Qəbul edək reallığı və statistikamız çox təəssüf ki, artmada da davam edir. Yəni mən düşünürəm ki, bu heç də yaxşı bir hadisə deyil də sözsüz ki, amma ki bu hadisələrdə qadınla kişinin arasında, qadınla kişinin arasında münasibətlərdən daha çox sırf elə uşaqlar daha çox belə psixoloji ziyan görürlər. Mənəvi ziyanlar görülür. Yəni bu halda valideynlərindən kənarda yaşayan uşaqlar və yaxud ki bu situasiyalarda ümumiyyətlə bu hadisələrdə uşaqlar hansı hüquqlara sahibdirlər? Yəni hansı halda valideyni özü seçə bilər? Ayrı yaşayan zaman hüquqları necə olur onların? Ümumiyyətlə deməli valideynlərindən ayrı yaşayan uşaqların yəni öz atası ilə belə deyək, adətən ilk öncə onu qeyd edeyim ki, qanunvericiliyə əsasən deməli 10 yaşına çatmış uşağın əgər boşanma zamanı 10 yaşına çatmış uşağın fikri məhkəmədə əsas götürülür. Bəli, əsas bəli. Mütləq nəzərə alınmalıdır. Qanunvericidə bu bir mənalı qeyd olunur. Mütləq nəzərə alınmalıdır. Məhkəmə praktikasına əsasən boşanmalar zamanı 10 yaşına qədər uşaqlar bir mənalı olaraq ananın himayəsinə verilir. Hansı zamanlarda ananın himayəsinə verilmir? Hansı zamanlarda verilmir? Deməli, ana valideynin hüququndan məhrum olduqda. Hansı halda məhrum olunur? Deməli, valideynin hüququndan məhrum olmanın əsasları Ailə Məcəlləsində qeyd olunubdur. Orada əsas məsələlərdən biri ümumiyyətlə ananın belə deyək, tərzimi? Evladın, bəli. Həyat tərzimi? Həyat tərzi əsas rol oynayır. Çünki həyat tərzi birbaşa olaraq təsir eləyir. Əlbəttə. Yəni burada əsas funksiya kimi qeyd olunur ki, uşaqların tərbiyəsində bilavasitə iştirak etməmək və yaxud da ki onun keçirdiyi hər hansı bir həyat tərzi bəli. Deməli onun uşağa təsir eləyirsə bu halda bəli məhrum olunur. Deməli onunla bağlı məhkəmədə iddia qaldırılır və valideynin hüququndan məhrum etmə məhkəmə qaydasında həyata keçirilir. İddianın qaldırılması da yəni ata bilavasitə iddia qaldıra bilər və yaxud da qəyyumluq və himayəçilik yolu. Mən bir belə deyək, haşidən kənara çıxaraq o sualı da verim sizə, çünki maraqlıdır çox insanlara, mənim özümə də maraqlıdır. Bəs ata hansı hallarda uşağın belə deyək, ataqdan məhrum olur da belə deyək sizə, necə hansı halda? Həmin məsələlər də Ailə Məcəlləsində qeyd olunub. Onlardan biri bayaq qeyd elədiyim kimi uşağın deməli tərbiyəsində bəli. İştirak etməmək, eyni zamanda alimenti əsassız, səbəbsiz, bəhanəsiz olaraq belə deyək, ödəməkdən yayınma bu hallarda deməli valideyni hüququndan məhrum etməyə əsas verən amillərdən biridir. Və uşaqlarla bağlı mövzunu artıq yavaş-yavaş yekunlaşdırır və təbii ki, uşaqlar da, ailələr də hər birimiz təbii ki, dövlətin himayəsindəyik, böyük yerində və dövlətin də özünün siyasəti var. Uşaqlarla bağlı dövlət siyasəti nə şəkildə formalaşdırılır? Nə şəkildə tənzimlənir? Uşaqlarla bağlı dövlət siyasəti, deməli bayaq qeyd etdiyim dövlət orqanları vasitəsilə həyata keçirilən sosial proqramlar vasitəsilə. Bəli. Məsəl üçün hər hansı bir uşaqların fikirlərini ziyanlı və onlara ziyan olacaq proqramların həyata keçirilməsi, təbliğat məqsədilə həyata keçirilir. Eyni zamanda bu sahədə belə deyək, özəl sektorda, qeyri-hökumət təşkilatları deyək, sahibkarlar deyək, hər hansı Bəli. Bir uşaqların fəaliyyətindən məşğul olan təşkilatlar tərəfindən də həyata keçirilir. Bunlardan biri hal-hazırda mənim də qoşulduğum, deməli bizdə uşaqların hüquqlarından bağlı onlayn hüquqi dəstək proqramlarımız vardır. Bir sosial proqram həyata keçiririk. Deməli bir qeyd eləyim adını da, deməli Dəcəl Balam adında uşaqların
inkişafından bağlı inkişaf mərkəzi var. Dövlət dəstəyi. Dövlət dəstəyi fərdi sahibkar kimi özəl sektorda fəaliyyət göstərir və həmin Qəzəl Balam deməli uşaq mərkəzindən qarşılıqlı əməkdaşlıq edirik. Deməli onlara müraciət etmiş uşaqlar uşaqların hüquqlarından bağlı pulsuz hüquqi yardım həyata keçirdirəm. Deməli məhkəməyə qədər bütün sənədlərin hazırlanması, rəylərin verilməsi, şifahi məsləhətlərin verilməsi, yazılı və şifahi məsləhətlərin verilməsi, yəni tərəfindən pulsuz olaraq həyata keçirilir. Eyni zamanda fürsətdən istifadə edib, deməli bildiyimiz kimi 30 iyul bizim vəkillik orqanlarının təsis olunduğu gündür. Bununla əlaqədar olaraq və Qurban Bayramı'nın əlaqədar olaraq 3 avqust tarixindən 8 avqust tarixinə qədər deməli vətəndaşlara vəkillər tərəfindən, vəkil büroları tərəfindən vətəndaşlara pulsuz hüquqi məsləhətlər həyata keçirilir. Yəni tərəfindən də həmin şifahi pulsuz hüquqi məsləhətlər həyata keçirdirəm. Bununla bağlı vətəndaşlar mənə qeyd olunan əlaqə nömrələrinə deməli müraciət edə bilərlər. Və bununla bağlı özür istəyirəm, pandemiya şəraitini nəzərə almaqla və operativ qaracağın tövsiyələrini nəzərə almaqla həmin pulsuz hüquqi yardım onlayn qaydada həyata keçirilir. Yəni istənilən əlaqə vasitələrindən əlaqə saxlayıb təbii qeyd olunur, istər Instagram hesabı, o cümlədən təbii ki, mobil nömrə və şəhər nömrəsi də qeyd olunur ki, izləyicilərimizin əgər belə bir suallar varsa, ümumiyyətə hansı bir hüquqi yardım almaq istəyirlərsə, birbaşa olaraq əlaqə saxlaya bilərlər. Uşaqlarla bağlı mövzumuza toxundu, bir çox nüansları da qeyd eləmiş olduq. Keçid alaq digər məsələlərə. Bu isə əmlakla bağlı olan məsələlərdir ümumiyyətlə. Çünki bəzən insanlar görürsünüz ki, məsələn, torpaq sahəsi alır, bu bələdiyyə torpağı, bələdiyyə tərəfindən satılmış hansı bir torpaq sahəsi ola bilər və ya da torpağı daha sonra sənədləşdirmə problemləri yaranır. Vətəndaşların ümumiyyətlə əmlak hüquqlarının müdafiəsi, torpaq sahələrində əldə edilməsi, alqı-satqı zamanı yaranan mübahisəli problemlər. Bax, bu problemlərin aradan qaldırmağına başlayaq. Necə şəkildə mümkündür? Torpaq alan zaman ilk olaraq nədən başlamalıdır? Nəyə diqqət yetirməliyik? Ümumiyyətlə, torpaq alarkən birinci, ilk öncə müəyyən etmək lazımdır. Alınan torpağın ümumiyyətlə təyinatı nədən ibarətdir ilk öncə və hazırda həmin torpaq sahəsi kimin mülkiyyətindədir? Əgər ümumiyyətlə bir ilk öncə onu da qeyd edeyim ki, vətəndaşların deməli əldə etdikləri əmlaklar, daşınmaz əmlaklar yalnız dövlət qeydiyyatına alındığı andan mülkiyyət hüquqları, dövlət qeydiyyatına alındığı andan onların mülkiyyətinə keçir. Yəni və bununla bağlı onların mülkiyyət hüquqları deməli qorunur. Bax, biz bu haqda detallı şəkildə, ümumiyyətlə, əmlak və torpaq məsələləri ilə bağlı geniş detallı şəkildə danışacağıq, hörmətli izləyicilərimiz, televizorlarınızın səsinin bir balacı da artan, çünki bu, hər kəsi maraqlandıran bir mövzudur reklamlardan sonra. Tezdən oyanın dostları, dinamik okyan su filtrləri, Medilife klinikası. Ты такой.
təşəkkür edirik Layla xanım. Çox sağ olun bu müsbət enerjiniz üçün və sonlara yaxın sizdən yenidən bir musiqi istəyəcəyik ki, biz keçid eləmişik hal-hazırda dəyərli dostumuz və çox gözəl əlişlər olan İnci xanım Kərimovanın yanına. Qeyd edək ki, İnci xanım Kərimova İnci Kərim Atelyerinin rəhbəri və sahibəsi eyni zamanda. İnci xanım, inşallah 4-cü gün, həftənin 4-cü günü 6 avqust proqramda masterclass eləyəcəyik sizlə birlikdə. Ümumiyyətlə, masterclasslar eləyirsinizmi? Yəni daha çox deyil, amma tələbələrimlə bəli. Əslində biz burada, yəni proqramımızda biz göstərdiyimiz əlişləri sırf belə deyək də, yəni maskalarımız olsun, sırğalarımız, aksesuarlarımız da, amma bizim bir də çox böyük bir atelyerimiz var ki, orada geyimlər var. Hansı ki, o geyimlərdən birini də mən bugün geyinmişəm və ən sadəsini mən geyinmişəm, çünki bugün mən bu cür geyinmək istədim. Amma nəzərə alın ki, çox gözəl ziyafət geyimləri var ki, İnci xanım sizin istəklərinizə uyğun olaraq hər birini hazırlayır, tikir, biçir və sizin istəyinizə uyğun olaraq da onu sizə təhvil verir eyni zamanda. Atelyerin işləmə saatlarından, düzdür, hal-hazırda pandemiya dövrüdür, amma pandemiya bitdikdən sonra artıq hansı saat aralığında çalışırsınız, harada yerləşir atelyeriniz, o haqda məlumat verməyinizi istəyərdik. Şəhərdə, mərkəzdə yerləşir, sirka yaxın ərazidə. Saatlar yəni fərqlidir individual olaraq, çünki sifarişlərə uyğun. İşgüzar xanımlarımız var ki, bəli, saat iş saatindən sonra gəlirlər, 6-7-dən sonra, yəni hər saatda. Saat 10-a kimi, belə deyim, maksimum. Ortalama 10-a kimi. Bəli, 10-a kimi, yəni, qəbul edirik. Əslində bu maskalar, hansı ki, hiqiyenik qaydaları biz qoruyaq deyə maskaları aça bilmirik. Amma maskalar həqiqətən çox gözəldir və bütün dəblərə uyğundur, bütün rəng seçimləri var ki, hətta bunlara da maddi dəyəri hədsiz dərəcə çox aşağı bir maskalardır. Və qeyd olunan nömrələr və Instagram vasitəsilə ümumilikdə, yenə də dediyim kimi, biz daha çox geyimlər üzərindən çalışırıq və onu qeyd eləmək istəyirəm ki, siz daha öncə çox göstərişlərdə, pakazlarda iştirak eləmişsiniz. Hansı pakazlarda olmuşsunuz daha öncə? Nümayişlər çox olub, bəli, çox olub. Azərbaycanda da və Azərbaycan xaricində də olub. 2018-ci ildə Qazaxıstana mənə dəvət gəldi. Astana şəhərinin 20 illiyi ilə əlaqədar olaraq dəvət etmişlər moda nümayişi. Və Azərbaycanı orada təmsil eləmişik. Çox gözəl. Astana şəhərinin 20 illiyi ilə əlaqədar olaraq moda festivali təşkil etmişlər. 3 gün oran səfər etdik. Uğurla qayıtdıq, şükür. Bəli. Bakımızda da yəqin ki, olur nümayişləriniz. Bəli, Bakıda da olub. Mercedes Fashion Week-da iştirak etmişəm. Ondan öncə sərgilər olub. Rəssam kimi də iştirak edirəm. Atanızın yolundan. Bəli, atamın yolu ilə. Atam rəssamdır. Vali Kərimov. Salmamız çatdırırıq, sevgilərimiz çatdırırıq və siz fəxr eləməlisiniz ki, İnci xanım kimi istedadlı bir övladınız var və sizin yolunuzu bu qədər önəmli üstün tutur və həmin o sizin yolunuza hörmət eləyərək o yoldan davam edir. İnci sənət yaracı tərəfdən hörmət eləyirik. Sözsüz. İnci xanım, inşallah hansı sahədə? Yəqin ki, biz burada məhsullarımızı tam hazırlaya bilməyəcək. Çünki bunların hazırlaması üçün bizə müəyyən avadanlıqlar lazımdır. Bəs biz inşallah eynən tikiş maşınları lazımdır ki, burada hal-hazırda studiyamızda yoxdur onlar. Mümkün deyil, bəli. Bəs 4-cü gün inşallah aksesuarlar heç olmasa studiyamızı hazırlaya biləcəyikmi? Olar. Aksesuarlar. O zaman nümunə kimi göstərərik, masterclass keçərik. Amma burada mühüm şərait yoxdur bunun üçün. Amma maraqlı olar. İnşallah o zaman aksesuarlar və yaradcı insanlar ekran qarşısında inşallah 4-cü gün daha yaxın eləşsin. Çünki 4-cü gün inşallah 6 avqust İnci xanım Kərimova proqramımızda masterclass keçəcək və əmin olun ki, çoxlarınıza maraqlı olan masterclasslardır. Təşəkkür edirik. İnşallah 4-cü gün sizlə görüşəcək. Böyük məmnuniyyətlə sizi yenidən görmək istəyəcək studiyamızda. Təkrar xoş gəlmişsiniz və keçid edirik bizim proqramımızın növbəti hissəsinə, hansı ki, mən geyimimə görə elə bayaq da qeyd elədiyim kimi geyimimə görə təşəkkür eləmək istəyirəm. Elə İnci xanım Kərimovaya, hansı ki, bugünkü obrazım həqiqətən çox bəyənildi və çox sevildi eyni zamanda onu qeyd eləmək istəyirəm. Özüm də çox bəyəndim ki, həmin bugünkü obrazıma görə təşəkkür eləyirəm mən İnci xanıma və eyni zamanda da aksesuarlarıma görə aşağıda qeyd olan sosial şəbəkələr vasitəsilə siz də öz sifarişlərinizi və seçimlərinizi eləyə bilərsiniz ki, növbəti təşəkkürüm mənim dəyərli dostum elə məhz Cəmilə xanımadır. Çünki səhərin saat 6-sından artıq studiyamızdadır və Lizard kanalımızdadır ki, mənim əziyyətimi çəkir və eyni zamanda bütünlükdə saç makyajıma görə ona təşəkkür eləmək istəyirəm, çünki çox gözəldir. Dünən də proqramımızda qonaq qismində olmuşdu və inşallah növbəti zamanlarda, növbəti həftə, növbəti günlərdə inşallah yenidən studiyamıza görəcəksiniz. Təşəkkür edirəm Cəmilə xanım və qeyd eləmək istəyirəm ki, Cəmilə xanım da Binəqədi rayonunda, mərkəzi poçtun yaxınlığında Cəmilə Salon adlı bir salonun rəhbəri və sahibəsi eyni zamanda.
Təşəkkürlər dəyərli dostum və qeyd eləmək istəyirəm ki, bizim proqramımızın tərəfdaşları var və tərəfdaşlarımızdan biri də gastroenterolog endoskopist cərrah Şamxal doktor Mirsalovdur və Medilife klinikasının rəhbəri də eyni zamanda. Şamxal doktor Medilife klinikasının yaratdığı gündən etibarən çox şəffaf və xalqa xidmət sayəsində daha çox mənəviyyatı üstün tutur sözsüz ki və Medilife klinikası sağlam həyat arzusu ilə gastroenterolog, endokrinolog, nevropatolog və ümumilikdə ginekolog, pediatr bütün həkim personalı tam xidmətinizdədir və ən son yeniliklər müasir avadanlıqlar vasitəsilə sizə bütün belə deyək, dəqiq müayinə və müalicə tətbiq edən Medilife klinikası yüksək ixtisaslı həkim heyəti ilə sağlamlığınıza qovuşmaq missiyasını tam olaraq həyata keçirir və ünvanımız çox rahat yerdədir. Bakıxanov qəsəbəsi Səməd Mehmandarov küçəsi 8 ünvanında yerləşir. Daha da yaxından tanış olaq Medilife-la. Medilife klinika sağlam həyat arzusu ilə tibbin gastroenterolog, endokrinolog, nevropatolog, dermatolog, kardiolog, ginekolog, pediatr, urolog, həkim personalı ilə xidmətinizdədir. Ən son texnoloji yeniliklər və müasir avadanlıqlarla dəqiq müayinə və müalicə üsulları tətbiq edən Medilife klinikasının yüksək ixtisaslı həkim heyəti sizi sağlamlığınıza qovuşdurmaq missiyasını həyata keçirir. Ünvan Bakı şəhəri, Bakıxanov qəsəbəsi, Səməd bəy Mehmandarov küçəsi 8. Əlaqə üçün 012-425-1199 və 055-070 ilə 752-1199 nömrəsinə zəng edin. Dəyərli seyircilərimiz, proqramımız öz axarı ilə davam edir və bu arada Dinamik Okyanus su filtrlərinə dərin təşəkkürümüzü bildirmək istəyirəm. Tərlan Abdullayev və şirkətin PR menedjeri o cümlədən Samir Məmmədov da minnətdarlığımızı bildiririk. Təbii ki, Dinamik Okyanus su filtrli brendə artıq 11 ildir ki, xidmətinizdədir. 6 mərhələli su təmizləmə sistemi mövcuddur. Filtrlənmiş suda insan orqanizminə lazım olan qədər mineral və mikro elementləri saxlayır və eyni zamanda baş verə biləcəyi hər hansı bir problemi istifadəçiyə bildirən ağıllı sistemlə də təchiz olunmuşdur. Dinamik Okyanus su filtrli şirkəti sizə 15 illik istismar, 2 illik rəsmi satış zəmanəti təqdim edir. Müştəri xidmətləri həftənin istənilən günü və günün istənilən saatı sizə xidmət göstərməyə hazırdır. Dinamik Okyan su filtri şirkətinə bir zəng qədər yaxınsız nömrələr də qeyd olunur. Çarxımızı izləyək, daha sonra mətbəximizdəyik. Dinamik Okyan su filtrləri. Hər damlasında sağlıq var. 6 mərhələli su təmizləmə sistemi. Yalnız özündə sizə lazım olan mineral və mikro elementləri saxlayır. Komfort və ağıllı sistem. Keyfiyyət və zəmanət. Daimi müştəri xidməti və məmnuniyyəti. Bir zəng qədər sizə yaxınıq. Bəli, dəyərli izləyicilərimiz, proqramımız davam edir. Şef Qorxmaz'a çox dərin təşəkkürümü bildirirəm. Yeməyimizin adı nə idi? Bir daha təkrar edirəm. Çox sağ olun. Yeməyimiz qardaş ölkədən Ankara tavayıdır. Arpa şəhliyədən, malatindən, tərəvəzlərdən istifadə etmişik. Aha. Bir də furçətimiz var, qarpız. Meyvə salatımız. Qəşəng. Qarpız, daha sonra çiçəyləyimiz var. Kilə meyvələrdən istifadə edirəm. Biz orada üzüm saxlamışıq, ona şükür. Tropik meyvələrdən istifadə etmişik. Bəli. Biz orada üzüm saxlamışıq. Üzüm saxlamışıqsa, çox şükür. Aynı az əvvəl şefdə deyir ki, onun 15 dənə üzüm saxlayın. Hər reklam fasiləsində hər əmin bitirir. Şef Qorxmaz səhifəsinə daxil ola bilərlər izləyicilərimiz birbaşa olaraq. Sifarişləri istədiklər varsa. Bəli, bəli. İstənilən sifarişlər zaten İskəndər restoranı fəaliyyət göstərir. Onlayn fəaliyyət göstərir pandemiyayla bağlı. İstənilən sifarişlər müştərilərin ünvanına pulsuz olaraq çatdırılır. Mənə veriləcək sualları isə Şef Qorxmaz səhifəsindən buyurub verə bilərlər. Bütün suallara cavablar. Usta, əllərinizə sağlıq. Bunun inşallah qonağımızla bərabər dadına baxacaq. Çox sağ olun. Çox sağ olun, minnətdarıq. Amma təbii ki, mən təkrar təqdim eləmək istəyirəm Azərbaycanın. Mən artıq deyə bilərəm Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Vəkil Vüqar Cavadov. Eynən, artıq dəyərli. Əmlak məsələlərinə mütləq toxunaq. Mütləq və mütləq. Ümumiyyətlə əmlak daşına və daşınmaz əmlak olaraq iki yerə bölünür, amma ki bunun bir də bizim bilmədiyimiz hissəsi var. Ümumiyyətlə də daşınar daşınmaz əmlak, onlar zəhmət olmasa çox sağ ol Azərbaycan. Daşınar daşınmaz əmlakla bağlı qanunvericilikdə qeyd olunmuşdur. Daşınmaz əmlak dedikdə, daşınmaz əmlak əmlakın dövlət reyestri haqqında nüsxəsi qanununa görə daşınmaz əmlak dedikdə hüquqların qeydə alınması ilə bağlı olan torpaq sahələri, yaşayış sahələri, qeyri-yaşayış sahələri, deməli bağ evləri, deməli su tutarlar, ayrıca su anbarları, bunlar daşınmaz əmlak hesab olunur. Daşınar əşyalar isə yəni adından da göründüyü kimi
bir yerdən digər yerə daşınmaq üçün olan əşyalar nəzərdə tutulur və istifadə üçün zərur olan əşyalar. Daşınmaz əmlak, deməli, daşınmaz əmlak üzərində hüquqlar var. Var istifadə hüququ, sahiblik və sərəncam vermə hüququ. Bəli. Deməli, mülki məcəlləyə əsasən istifadə və sahiblik hüququ, deməli, tərəflər arasında bağlanmış əqdin, əqd notariat qaydada qeydiyyat təsdiq olunduğu halda deməli qeydiyyata alınır. Lakin daşınmaz əmlaka sahiblik etmək, eyni zamanda sistem sahiblik yox, sərəncam vermək, yəni mülkiyyət hüququ daşınmaz əmlakın dövlət reyestrində qeydiyyata alındığı andan yaranır. Yəni vətəndaşın hər hansı bir əmlak əldə eləyir, daşınmaz əmlak əldə eləyir. Dövlət reyestrində qeydiyyata alındığı andan həmin əmlaka mülkiyyət hüququ yaranır. Bax, yəni belə eləyir. Bizim təxminən bir 5 dəqiqəyə yaxın vaxtımız var, amma suallarımız çoxdur. Gəlin detallı şəkildə qısa konkret olaraq izləyicilərimizin suallarını cavab verim. Mən nəyə soruşmaq istəyirəm, Azər bəy? Gəl bir dənə mən bu sualı ilk olaraq ünvanlayım. Torpaqla bağlı. Məsəl üçün insan gəlir torpaq almaq istəyir, düzmü? Torpaq alan zaman nəyə diqqət yetirməlidir? İlk öncə torpağın mülkiyyətinə baxmaq lazımdır. Torpaq kimin mülkiyyətindədir? Dövlət mülkiyyətidir, bələdiyyə mülkiyyətidir yoxsa şəxsi mülkiyyətdir? Şəxsi mülkiyyət olduğu halda mütləq şəkildə alqı-satqı müqaviləsi bağlanmalıdır və həmin müqavilə deməli notariat kontorunda qeydiyyata alınmalıdır. Kənd təsərrüfatı təyinatlı torpaq sahəsinin üzərində mənzil inşa oluna bilərmi? Deməli torpaqların təyinatı olur. Əgər kənd təsərrüfatı təyinatı üçün ayrılmış torpaqda yalnız kənd təsərrüfatı sahəsində məşğul olmaq üçün istifadə oluna bilər. İstisna olaraq kənd təsərrüfatı ilə məşğul olan şəxsin hər hansı bir əşyalarının saxlanması üçün hər hansı bir qısa, yəni belə deyək, ölçüləri çox məhdud olan hər hansı bir tikilinin tikilməyə yəni icazə var. Və yaxud da ki, əsaslı tikili yox, konstruksiyadan ibarət olan tikilinin tikilməsinə icazə var. Yoxsa əsaslı olaraq orada hər hansı bir yaşayış sahəsinin və qeyri-yaşayış sahəsinin tikilməsi qanunvericiliyə ziddir bu məsələ. Baxın, hal-hazırda elə evlərini ev almaq istəyən və yaxud da həyət evləri, daha çox həyət evlərini söhbət gedir burada sözsüz ki, və yaxud da yeni tikililərdə də var ki, deyirlər, yəni hər kəs yaşayır bu formada, biz də yaşaya bilərik. Yəni ümumiyyətlə hansı sənədlər olmadığı təqdirdə bizdə həyəcan təbili çalınmalıdır ki, o evi almaq olmaz. Aydındır. Fərdi yaşayış evlərindən bağlı torpaq sahələri ümumiyyətlə torpağın təyinatı ilk öncə yenə müəyyən olunmalıdır və torpaq kimin mülkiyyətindədir. Əgər bələdiyyə mülkiyyətindədirsə, yəni qanunvericilikdə müəyyən olunmuş qaydalara əməl olunmalıdır. Onunla fürsətdən istifadə edeyim, qeyd edeyim, deyim ki, ümumiyyətlə Bakı şəhərində bələdiyyə torpaqlarla bağlı mübahisələr çoxdur. Demək olar ki, bələdiyyə torpaqları yəni çox az saydadır. İlkin mənim praktikamda yəni 10 ildən artıq hüquqşünaslıq təcrübəm var və 10 ildə vətəndaşlarla dövlət orqanları arasında olan məsələlərlə bağlı fəaliyyət göstərmişəm. Dövlət orqanlarında çalışmışam. Deməli, oradan mən fəaliyyətimin ilk 5 ili Sumqayıt şəhərində həyata keçirilib. Yəni bu praktika dövründə, təcrübə dövründə belə deyək, mən yalnız Sumqayıt şəhərində yerləşən bələdiyyənin qanuni fəaliyyət göstərdiyinin şahidi oldum. Belə ki, torpaq sahəsi vətəndaş müraciət edir bələdiyyəyə torpaq sahəsinin alınmasından bağlı. İlk öncə onu qeyd edeyim ki, torpaq sahəsi deməli hərrac müsabiqə yolunda satılır. Və yaxud da ki, əgər bələdiyyənin ərazisində 5 ildən artıq daimi qeydiyyatda olan şəxslərə, yəni hərracsız qaydada satılması mümkündür. İlk öncə olaraq vətəndaş müraciət etdiyi halda bələdiyyə deməli memarlıq rayon icra hakimiyyətindən və memarlıq şöbəsindən rəylər alır. Yəni həmin torpaq sahəsi ola bilər bələdiyyənin mülkiyyətində olmasın, dövlət mülkiyyətində olsun. Rəylər alındıqdan sonra bələdiyyə özü müraciət eləyir. Deməli əmlak məsələləri əmlak məsələləri dövlət komitəsinə hazırda adı dəyişib Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi əmlak məsələləri dövlət xidməti adlanır. Bəli. Ora müraciət eləyir və müraciət etdikdən sonra torpaq sahəsi ayrılır bələdiyyəyə. Bələdiyyə gedir reyestrdə öz adına çıxarış alır tam mülkiyyət hüququ əsasında. Ondan sonra hərrac müsabiqə vasitəsilə və yaxud da alqı satqısının nəticəsində vətəndaşa o torpaq sahəsini satır. Və orada 60 gün müddət var. 60 gün müddətində vətəndaş həmin torpaq sahəsinin dəyərini bələdiyyəyə ödəməlidir. Ödədikdən sonra çıxarış alqı satqı müqaviləsi əsasında keçir vətəndaşın adına və mülkiyyət hüququna dair çıxarış. Biz mütləq və mütəkkən həftələrdə bu mövzunu sizdən geniş detallı şəkildə müzakirə edəcəyik. Çünki saat yarımızı bəs eləmədi. Həqiqətən də bəs eləmədi. Hörmətli izləyicilərimiz, bir daha diqqətinizə çatdırıram ki, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Vüqar Cavadov bugün bizimlə bərabər idi və çox detallı məsələlərə toxunduq, amma gələn həftələrdə daha detallı məsələlər danışacağıq. Suallarınızı doktor özür dilərim, vəkilimizin öz şəxsi Instagram hesabına və eyni zamanda əlaqə nömrələri vasitəsilə əlaqə saxlayıb bütün suallarınızı və əmlak problemlərinizi ilə vəkilimiz Vüqar müəllim Cavadovla həll edə bilərsiniz və əmin olun ki, işində peşəkar insandır, azından bizim dəyərli dostumuzdur. Buyurun Azərbaycan. Bəli, səhərlərin
gözleri tezden oyansa artık yekunlaşır, öz işini yekunlaşdırır ve bizim sənəkçi dostumuz da Layliyanın ifasıyla da proqramımızı yekunlaşdırır. Dərin təşəkkürümü bildirəm Layliyə, sənə çox sağ ol, var ol. Ve hörmətli izleyicilerimiz, inşallah qismət olsun, sabah saat 9-dan 12-yə qədər yenə səhərlərin lideri tezden oyan efirdə olacaq. Allah manında.